Değerli vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin, deyəcəksiniz qabiliyyə gözlükdən çıxıb. Bəzi dəlmə deşikləri görmək üçün gözlüyü taxdım və bu yaxın vaxtlarda da çıxardacağım. Az bir vaxtda. Değerli vətənlərim, değerli soydaşlarım, hər şey gözəldi, hər şey baldı, hər şey güldü. Az qaldı bu yaxından 2 ay ərzində daha elə sevineceksiniz ki, heç belki de hayatınızda elə sevinmemişsiniz. Bunu bilirsiniz. Bugün yayımda neler olacak, neler? Yayımdan sonra da o büyük kanalda bizim neyimiz olacak? TikTok canlı yayımız olacak. Yəqin ki, büyük kanalımızın abunəsi bugün 200 minə çatmasa da yaxınlaşacak. Əla gedirik, gözəl gedirik, hər tərəfli bomba gedirik. O Şabanın kinosunda var, Şabanda. Şey deməli, şey oynuyor, nədir o, rəqqasə oynuyor. O kimin atasıydı, bilmirəm. O Məmməd Anna döşünə pul soxur belə. Sinan deyir ki, yox Şaban yox, Sinan. Akasiya Durağın kinosunda. Sinan deməli, yaşlı kişi gəlir, bilmirəm kimin atası olur. O oradakı şoförlərin, Akasiya durağının şoförlərinin. Gələn nə isə deyir, ma qız tap, qız tap. Yaşlı kişi. Gələn nə isə diskotekiyə gəlirlər. O gəlir bir-bir qızların, o rəqqas qızların məmədanlarına pul basır. Sinan bəy deyir, yox, elə yox. Göstərəcən, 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 geri çəkəcəm. Göstərəcən, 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 geri çəkəcəm. İndi onun sözü olmasın. İnsanları siyasete cəlb eləmək üçün. Miodu, nə bilim Şəbnəmdir, Damladır. Lütdürük, qoyruq göstəririk, göstəririk, göstəririk. Yaxınlaşırlar çıxmağa. Sıraz onu çəkirik, İlhamı göstəririk. Göstərəcən, göstərəcən, göstərəcən Damlanı. Sonra tez çəkəcən, İlhamı göstərəcən. Bax, bu vəziyyətdəyik. Siyasəti bu belə yürüdürük. Belə insanları siyasətə cəlb edirik. Yaxşı olacaq. Yaxşı olacaq, narahat olmayın, gözəl olacaq. Bu gün TikTok canlı yayımızda heç nədir. Reklamını da bir eləməyə ehtiyac varmı ki da? Kənan MM-dən danışacağım. Cəmaəti Gürcüstandan gətirib nazirin general oğlunun altına salıb 26 yaşında Bakirə Niyanı. Ondan danışacağım. Bir gün TikTok dağılacaq. Neler neler daha neler, narahat olmayın. Qabilin gözündən heç nə yayılmaz. Hələ hələ bu 4 nömrə, 7 nömrə gözləri olan açqıları taxtımsa bütün dəlmə deyişikləri, mikrobları görəcəyəm. Narahat olmayın. Bir de o, mən eşitmişəm, o Toz rayonunun bir rəis müavini var. Nədir o? Toz rayonunun bir rəis müavini var. Adı səhv eləməz, Niyaməddindir. Toz rayonunun polis reisinin muavini Niyaməddin var. Mənə məlumat gəldi bir neçə yerdən camaat şikayət eləyir ondan. Sadəcə deyirəm dərdiniz nədir? Nədən şikayət eləyirsiniz? Rüşvət alır, korrupsiya nədir? Nədir bu adam nədir? Nədir? Niyə bu Toz rayonunun polis reisinin muavinindən şikayət eləyirsiniz? Mənə dedilər ki, yox, həqiqətən haqq üçünə bir qəpik rüşvət alan əclaf deyil. Ancaq ona söz veriblər ki, rəis olacaqsan, polis rəis olacaqsan, ona görə düzgün işləyir və kim osturanda da sırası yazıb pozuq çağırdırır polis şöbəsinə və verir məhkəməyə. Məhkəməyə verir. Mən isə ona nə söz deyə bilərəm? Düzgün işləyirsə, korrupsiya, rüşvət almırsa, camaatın cibinə narkotik qatdırmırsa, necə deyərlər, qız gəlin məlin bazarlamırsa, namus hal verilmirsə, Toz rayonunun polis rəisi mavini o Əzrail kimi tanınan o Niyaməddinə uğurlar arzulayıram. Amma bir şübhəli məsələ var ki, osturanı da məhkəməyə verirsə, əcaba, bəlkə məhkəmə ilə əl bir olub pul yiyir. Bəzi briqada komandirləri var idi ki, pul almırdı, rüşvət almırdı, ancaq
adımını sağa sola koyanın hamısı prokuratura verirdi ve prokuror alırdı, hərbi hissə komandirindən bölürdü. İndi yəni Tovuz rayonunun polis rəisi müavini məhkəməyə verib, məhkəmə ilə bir cəmaatın pulunu yemirsə, elə sizin düşündüyünüz kimi nizam intizamla işləyirsə, nə ala. Amma bir şeyi o bilməlidir ki, onu heç vaxtı çox güman ki, rəis qoymayacaqlar. Düz işləyən düzdə qalır Azərbaycanda birincisi. İkincisi, əhalinin düşdüyü acımasız durumu diqqət mərkəzində saxlamalıdır. Bilməlidir ki, Azərbaycanda ən ağır zülm çəkən rayonlardan biri də Tovuz rayonudur. Çünki Tovuz rayonu yeganə rayonlardandır ki, yəni daha da ağır durumdadır. Talışlar kimi, Talış rayonları kimi. Ona görə Tovuz rayonunun polis rəisi müavini bunu düşünməlidir ki, yazıq insanlarda pul yoxdur. Yazıq insanları başqa da çarə buraxmayıblar. İstər-istəməz insan həyatda qalmaq üçün sağa sola addımını qoymalıdır. Yoxsa həyatda qalma şansı qoymayıblar insanlara. Qaldı o Niyaməddindir, nədir? Korrupsiyaya bulaşmır, yaxşı işləyirsə mən onu özüm rəis təyin elətdirəcəyəm, az qaldı. Ya indi gülərsiniz, gülün, gülün. Ola bilər kimsə gülər Qabilin ölkənin başına gəlməsinə kimsə gülə bilər. Ancaq 2 ay ərzində ya şahid olacaqsınız, ya artıq o qənaətə gələcəksiniz. Narahat olmayın, Qabil elə bir adam deyil. 7 illik gəlmişdim mən bura, 7 illik. Keçən il qənaətə gəlməliydiniz ən azından, amma ki bir neçə ay uzandı da söhbət eybi yoxdur, düzələcək. Narahat olmayın. Ha, değerli vatandaşlarım, değerli soydaşlarım, sadece o reis mavinine deyin ki her şeyi görürük. Ama biraz insanlarla insaf da reftar eylesin. İnsanları pis güne koyuflar. İnsanları el eleyip ki İlham Əliyev, Vilayət Eyvazov kimi acımasız nazirlerle insanlar bedenini şerefini satmaktan başka hayatta kalma şansları yoktur. Şans koymayıflar. Sərhəd rayonudur. 70% dağlık rayondur. 70% yolu yok, kentler ışık yok, gaz yok, kentler berbat berbat durumdadır. Bir Bravo markete göre rayonun yolunu bağlayıp bir taraflı yol eləyiblər. Alem pohpoha karışıktı. Bir tane Puşkin ve Rus mektebinden başka düz əməlli Sastayana'da olan mektep yoktur. Dağılıp gidip rayon, şerefsizler dağıdıblar rayonu. Üstelik de 8 tane en dəhşətli siyasi fəallar Tovuz rayonundan çıxdığına göre Tovuz rayonudur, Saatlıdır, Əli Kərimli rayonu. Bu rayonlara xüsusilə düşmən münasibət bəsləyirlər. Gənirə Paşa Yevanı da Mehriban Əliyeva öldürtdürdü qəsdindən. Bunu mən sübutlarla, faktlarla qoydum efirə. Gənirə zaten bir poxa layiq adam deyildi. Neyse, yenə də neyse. Değerli mədələrim, değerli soydaşlarım. Gürcüstanın prezidentin rəsmi səhifəsi uğrandı. Zəhət qozuma kimi uğrandı. İlham Əliyevin özü uğranacaq. Bir balaca səbr elə. Biz elə bilib Bostan qarolçusu deyilik ki burada. İlham Əliyevi gör nətər uğrayacaq orada. Gör nətər İlham Əliyevi uğrayacaq. Bir dəqiqə səbr eləyin. Atkı yaraşırım mən. Bir deyin görüm atkı yaraşırım mən. Hələ bir ondan danışın. Buralar zadı qırıqdır. Görmürsünüz atkı deyəndə yazıq Qabil. Yazıq. Neyse. Ha, değerli vatandaşlarım, değerli soydaşlarım, necədir sizin için? Ha? Açıkçası güzel değil mi? Yoşuram o Türkiye'de biri var ya o şey adı yadımdan çıktı. Gülmeli bir aktör var. Biraz olan neyse. Kimim köydü da ne? İlham Əliyevin götünü kayırıblar. İlham Əliyevin. Reddiyle bile atıblar kırağa. He, reddiyle batıblar, turluyublar kırağa. Qaldı bir de o Ceyran müəllim barədə bir iki söz deyim. Ha, o Ceyran müəllim mən çox istəyirəm. Düz de TikTok'da danışdım o camış qatığı məsələsi. He, ama o Ceyran müəllim yaxşı məşğul olan müəllimdir. Ha, yəni ki, belə götürəndə indi biraz camış qatığı nəzər almasaq, balans özüm pozmuşam da. Balans özüm pozmuşam da, qardaş. Hə de. Məsələn, bir qartal deyək, indi quzumuzu deməyək, pişiyi deməyək, xətinə deyək. Bir deyək, qartal, qağayı, bir canavar, bir şir. Həmişə onun yeməyini bol eləyirsən, nə bilim, və yaxud quzu əti verirsən, məsələn, şirə. Quzu əti yiyən şir sənə hörmət edir.
Ancaq sabah iylənmiş keçi əti verirsən ya doyuz əti verirsən, o şir adamaz qalır parçalıya. İndi bu da belə bir şeydir, o günün günah özümüzdən olub, mənim dədəmdən olub. Da adama deyirlər sən nə gəzirdin dəllərdə, ay dədə, götün gəzir əllərdə. Sana deyirlər ki, nə gəzirdin, bir camşın doğmuşdu, gəzib adamsa görəməzdi, kərəməzdi, yoxdur orada da. Sana lazım idi, bu Ceyran müəllimə şey verirsən, bir camış qatığı verirsən. Günah dədəmdə oldu, amma indiki müəllimlərə baxırsan, İndiki müəllimlərə baxanda Ceyran müəllim kimi müəllimlər bu çiyinlərimizin üstündə gəzdiriləsi müəllimlərdir. Hələ mən Azərbaycanda işlədim də, müəllim də işlədim hərbi rəhbər. Mən Ceyran müəllimin dərs keçməsinə, onun tələbkarına hər şeyini bilirəm, baxmışam, görmüşəm. Camış qatığı prosesini qoyun qırağa, öz günahım idi, o dədəmin günahı idi. Amma Ceyran müəllim haqq üçünə Ceyran müəllim kimi müəllimlər hələ düşmür, biləsiniz. Qaldı bir dənə orada ətli budu demiş, həm ətli budu, bu ətli budu idi. Da nə deyim ki? Baya boy adam idi, yekəpər belə müəllim idi. Yəni mən nə deyim ki, ətli budu yəni belə. Mənim dədəm deyirdi həmişə, nər budu arvada ki, nər budu uşaqları olsun. Yoxsa bu ne doğru yana alginen bir soğançalık götü yoktu. Ne olacak ondan? İli bir soğançalık götü olmayan uşaqlar mikroplar olacak da mı? Neyse. Çok uzadıram. Mövzudan çok kırağa çıkıram. Başa düşürüm sevişlik. Avrupa Şurası İlham Əliyevin dalını dağıdıbdı. Başa düşürüm dağda gedir İlham Əliyevin dalı. Alem deyip birbirine pox karşı poxa. Hatta kulaklarını sallayıp İlham Əliyev sesini de çıkartmır. Niye suskunluk edir İlham Əliyev onu da diyeceğim. Ancak İlham Əliyevin şaygaları çıkıp ortaya. Hatta deyir dost hesap elədiyimiz ölkələr de deyir bizim əleyhimizə ses verdi. Dümbələk, gicdallah, barmaqdan əmələ gələn. Siz cemaatin şerefini ve namusunu satmaktan başka şans koymuyor. Türk Ərəbləri öz milletini otellerde bedenini sattır. Organ al verilə, ne bileyim sərhədləri bağla, hələ de virus adıyla cemaata zülmələ, cındır, qəhbə, sən hamını itəliyərək Putin'in daşşağından ağzından yapış, hələ qıraqdakılara belə vur. Əbə bilmirsən ki, götə girənlər de birbirinin intriqasını çəkir. Ha? Və bilmirsən, gördün Erdoğan nə tər ağzına verdi İlham Əliyev. Taşaklarını qoydu ağzına. Taşaklarını qoydu ağzına. Ehmalı canım. Gördün, hətta Türk deputat da belə sənə qarşı səs verdi. Gördü gəlmədi. Deməli, gəlsə sənə qarşı səs verəcəkdi. Utandığından gəlmədi. Biri, dördündən də biri bir tərəf qaldı, biri də sənə qarşı səs verdi. Gördün? Zəki bəy, Zəki bəy, gözəl insan, gözəl insan. Əs-salamu aleykum və rəhmətullahi bərəkətüm. Gözəl. Həqiqətən də, qabil, nəyəsə demək istəyirdin? Nəyəsə demək istəyirdin, qabil? Yox, nə demək istəyirdim? Deyirdim ki, Allah şəfa versin. Canavar kimi Sağ ol. olsam, maşallah. Sağ ol, Allah razı Hazırlaşırsan. olsun. Allah Açqı razı olsun. yaraşır mı? Açqı Əla, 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 Bunu əla. taktım ki, Mehribanın görünmeyen delme deşiklerini görebilirim. Oh. Neyse, çok bazı bir işlerle meşgulsan havalı olsun sana. Həqiqətən də bu çok ağır, iğrenç bir düşmənlə üz üzəyik. Həqiqətən ha. Yani ki, bayaqlar mən Qənimət Zahid'in verilişinə baxırdım. Ramazan Yaman orada danışır. O bir çox o şeylerin açıqlanmasından söhbət edir olduqca. Yani ki, necə ona qarşı olublar da o neyini etdi, neler edibdi, hansı freşkaları verildi, Menden ne hansıları. dedi? Menden ne Hələ dedi? səndən bir kəlmə də söz demədi, ümumi danışırdı qabil, ümumi. Yani axıra zaman baxmadım, çünki baxdım gördüm ki, sən də çıxmısan verilişi, o danışırsan, ona görə tavucu qoydum, o qalıb. Ama qənimətin verilişində gedir, bu indi görünür orada nəsə dedi. Qənimət ona ümumi suallar verirdi, həqiqətən də. Yani onu sonra baxarsan, görəsən özün neler danışır. O heç, onu qoyaq qırağa. Yani ki, çox ağır, iğrenç bir düşmənlə üzəyik. Həqiqətən ha. Çünki bu İlham elə bir alçaqların alçağıdır ki, bu sözlə desək qutaran deyil. İllərlə ha danışsaq qutaran deyil. Elə bir sistem üzerinde qurulub ki, hər şey ki, bir nəfər, məsələn, dünən Sırağa gömə zəng eləyənlər olubdur, baxmayaraq ki,
xəstəyəm, müəyyən müalicə keçdim, müəyyən operasiya olundum, ona söhbət yox. Yaxşı, lazerla elədilər. Çünki lazerin operasiya çox yüngül olur zəhdimə, doğrudan da. Amma ki, baxmayalım ki, bir çoxları zəng edirlər ki, belə aqsaqqal düzgün başa düşkünəni tərpənmək mümkün deyil ha. Yəni ki, bunu siz necə eləyəsinizsə biz bilmirik, şoktayıq. Biz anlamırıq bu necədir. Ona görə də mən Allahdan deyirəm ki, Allahın nəzəri daim bütün mücadilə edənlərin başının üstündə olsun, Allahın nəzəri olsun həqiqətən də və ilahi amin bizi xəlq eləyən o gözə görünməz Allah bütün haqqın yolunu gedən oğlanların, nər kişilərin, necə deyərlər, mərd kişilərin birliyini bir yerdə qardaşlığını möhkəmlətsin, gücləndirsin ki, həqiqətən zərbəni bir yerə vura bilsinlər. Bütün hamınla, istəyir siyasətçi olsun, istəyir tək mücadilə edən olsun, hamı əqidə qardaş bacıları olsun, hamısı. Çünki bu çox iyrənc bir düşməndir, həqiqətən də. Moderatorlara da buradan təşəkkür edirik, sağ olsunlar, Allah razı olsun. Qoymurlar ki, trollar istədiklərini burada yazsınlar. Buyur Qabil, Allah sağlamış. Buyur. Bəyənəmədən, Ramazan yaman danışır, pis danışır, buradan yumruğu iliştirərəm, bərdan salarım, nakavta, söz yox. Qaldı ki, İlham Əliyev bilirsiniz nəyə oxşuyur, mən demişəm də hər zaman. İlham Əliyev, o vaxtı mən orduda olanda əskərlər bazdıq eləyəndə, bir də çox soyuqda duranda cinsi orqanında tripil xəstəliyi olurdu. Tripil. Allah Allah Allah. Ayaq üstə deyanında nə tripil, abi Allah saxlamış. O nətər olur ayaq? Yox, yox, soyuqdan da bəzi hallarda olur. Bir ha, də ha, şeydən ha. Olur. Ha, çox soyuqdan da olur, bəzi hallarda mikrobda da keçir. Bir də şey olur. Ən çox xəstə qadını, əxlaqsız, yüngül təbiyyətli qadınlarla əlaqədə olanda olur. Deməli, cinsi orqanın başı bu boydadırsa, bu boy, yoğun olur, yumruq boyda olur, yumruq boyda. Vay, ah, tonlanadır. Oradan elə olur, qabir, sən Allah. Əskərlər bilir ki, komandirə desə, regiondan asılı olaraq komandir bunu soyuqda saxlamayıbsa, deməli, bu harca zabordan zaddan aşıb, haradasa ya Uvaleniyada əxlaqsız qadın yanına gedibdir. Ona görə əskər utandığından demir. Demir, elə bilir ki, elə belə şeydir də. Ancaq o, malicə olunmasa sağalmır və yumruq boyda olur. İrin olur. Bütün cins orqanın başı irin olur. İrin. Ancaq irin. Allah Allah Allah. Bir onda ayılır ki, komandir baxır ki, əşkərin qabağı irin dağıldıqca bütün şalvarın qabağı belə rəngi dəyişir də istərsən şal. O deyilər rəngi olur ki, onu xüsusi gərək olmayla, nə bilim, Ariel'dən yüyəsən o çıxar. Uzun sözün qısası, bax o cins orqanın ki, başını həkim var, belə sıxır, yarım istəkən irin tökülür ha, irin. Bax İlham Əliyev bax o irindir, bax irin. İlham Əliyev. Yox, ay Qabil, elə demə, Qabil, sən elə. Dinən həmin bax o irin İlhamın ağzını olsun. Hə, bə, Allah saxlasın. Allah saxlasın. Deyirəm o irindir. Zəki bəy, Zəki bəy, həqiqətən gözəl zamanlardır. İlham Əliyev bax var idi, çığırırdıq, bağırırdıq. Avropa Allaha bax, Amerika Tanrıya bax. Bu şeytandır. Başlayırlar balanslı pul gəlir axı. Levi gizlindən pul gəlir axı parlamentarilərə. Axır ki, üzümüz gülür ki, Amerika, Avropa biz tərəfdədir. Artıq bizim istəklərimiz yerinə yetir. Artıq bu yaxın günlərdə qərar verilibdir. Neftin, qazın satışı da müvəqqəti dayandırılacaq. Biz hökumət başına gələnə kimi. Bəli. Və parlamentarlar qovuldu, əlbəttə ki, hökumət dəyişən kimi parlamentarlar bizim hökumətin parlamenti təmsil olunacaq Aşbada. Zəki bəy, direk keçək mövzuya, direk keçək mövzuya, xüsusilə burada görün sizlərlə əlaqəli bizlərin münasibət bildirəcəyimiz mövzular varsa, daha nə gözəl onları birinci qabağa salıq. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, getdik. Təcili bir qrup hacker deməli WhatsApp-la girərək bank kartlarını ələ keçirir. Azərbaycanda hökumətdən əli bir olan hackerlərdir və deməli kartların içini boşaldırlar. Deməli WhatsApp pulu pluslarla olur. Nəysə, option açıq. Mən başa düşmürəm. Cəhənnəmə boşalsın. Kartda niyə pul saxlayırsan? Mən Almaniya kimi ölkədə kartda pul saxlamıram. Sən Azərbaycan kimi ölkədə niyə kartda pul saxlamasan, hə? Əbəddən o kartda pul olar ya 50 manat, 100 manat.
Qalan pul niyə kartda olmalıdır? Buna bax Zəki bəy. Adamı 3 yerdən bıçaqlayıblar. 3 dənə dibinə kimi bıçaq soxublar. Zəng eləyib ki, ax, ay 102, ay təcili tibbi yardım. Ha, 3 yerdən bıçaqlayıblar. Qanım tökülüb, 4 litr qan vermişəm, itirmişəm. Şey, sanitar deyir ki, özün çalış gəlcinə. Bizim görünə deyir, maşında maşın yoxdur, çalış özün gəl. Bu da sürünə-sürünə gedib banisiyə. Aralanırdıq. Bilmədim məni vuracaq. Böyrümə vurdu arxadan. Belə çönəndə bir də burama vurdu, bir də sinəmə vurdu. Aralandı məndə. Bir də üstümə gələndə orada moyka, bilmirəm, cəlbizi çəlmək üçün dəmir var. Cəlbizi. Mən də orada kusok qırılmışdı. Onu götürdüm buna atanda bu aralaşdı mənə. Mən yola tərəf qaçdım. Bu yüz getdi. Yola tərəf qaçdım. Heç kim mənə saxlamadı maşını götürməyə. Bir tərs sürdə sürdü. Banisiya birinci özüm zəng elədim. Banisiya bana dedi ki, maşınınız yoxdur. Gör özün gələ bilsən, gəl. Mən də maksimum prokuraturanın qapısı var onu böyrdə taxta qapı. Canım, deyib Banisiya zəng gəldi. Banisiya bana dedi ki, deyib 3 dənə bıçaq gəlib buna. Banisiya deyib ki, özüncə. Zəki bəy buyurun davam edin. Alo. Alo. Yani mən istərdim balaca Rusiya barəsində sancaq onu deyərdim ki, həqiqətən Rusiyada qiymətlər ged-gedə qalxır. Yəni ki, təsəvvürə gətirin ki, bir 10 dənə, 15 dənə yumurta gəlir çıxır hardasa 220-250 rubla. Məsələn, 10 dənə yumurta qiyməti olduqca çox yuxarı qalxıb. Ətin qiyməti, balığın məsələn, üçün qiyməti həddindən balıq məhsullarının qiymətləri qalxıbdır. İkranın qiyməti həddindən artıq qırmızı, qara ikra məsələn, üçün qiymətləri çox qalxıb. Yəni ki, artıq Rusiya büdcəsinin 40%-i ancaq hərbiyə işlənir. Yəni ki, olduqca çox acınacaqlıdır. Bir çox yerlərdə internetlər kəsilibdir. Yəni ki, 30-dan yuxarı əlayətdə, yəni ki, demək olar ki, müəyyən binalarda istilik yani yoxdur, həddindən artıq turbalar partlayıbdır. Baş Qırğızıstanda yani gedən məsələn üçün mücadilədə hələ də o davam eləyir, tam hələ sakitləşməyibdir. Baxmayaraq ki, FSB işləyir hər tərəfli. Və Sibir tərəfdə Omskdır, Novosibirskdə, yəni ki, o tərəflərdə də Omsk tərəfdə demək olar ki, internetləri kəsirlər ki, yəni ki, xəbərləri olmasın, yəni Piterezada xəbər eləməsin. Çünki orada da planlı şəkildə hazırlaşırlar, ayağa qalxsınlar, bunta hazırlaşırlar. Rusiyanın bir çox əskərləri həqiqətən də imtina edirlər döyüşdən və ölümə, birbaşa ölümə yollayırlar da. Rus əskərlərinin özlərinin çıxışı var ki, bizi heç nədən ölümə yollayırlar. Və ailələrə də pul vermirlər. Yalandan deyirlər ki, meydi tapılmayıbdır, nəyəsə. Bu davam edir, getdir ardıcıl. Yəni, yiyintilər var, pulları yəni, götürürlər, uğrayırlar. Yəni ki, korrupsiya yüksək səviyyədədir, həddindən artıq. Yəni, dəfələrlə demişik ki, cinayətkər ki, biri cinayət edirsə, korrupsiyonersə dövlətə qarşı cinayət edir. Yəni, ne edir? Öldürür dövləti. Bütün hər tərəfini, atributunu, bayrağını. Özünüz görürsünüz də, yəni ki, Azərbaycanda yani ki bu aparılan bu İlhamın apardığı sistem yani ki Rusiyanın tapşırığı ilə işlədiyi Rus imperiyasının köpəyi Hindüşkabaş İlham Əliyev hansı alçaq işləri xalqımıza qarşı görür. Özü də ki həmişə də gör nə deyir. Deyir ki bu xalq cəbhəsi naftalan yivər neçə ildir elə burada qalıblar. Ay bir qeyrət. 5-ci dəfə özünü seçdirsə sən nə hansı cəhənnəmin hansı tualetin iyini verirsən ay alçaq. Ay bir qeyrət. Gəl düz oturaq, düz danışaq. Özün nə iyi verirsən? Ay artıq. Özünə bir sual eləyə bilirsən ki, sən hansı iyi verirsən? Ay bir qeyrət. Ay sən üzvə bütün sənin trollarının trollarının o durmayan şey sənin ağzı olsun ay İlham. Ay bir qeyrət. Yəni sən nə qədə alçağıymışsan ay bir qeyrət. Həqiqətən deyirəm amma sən bütün o sənə yaltarlıq eləyənlər ki, o hamısı lifsiz giyəni var ha. Onların poxu sənin bütün ağzı olsun ay İlham. Ay bir qeyrət. Nə gün desən sən. Ay nə gün desən sən. Ay bir qeyrət. Həqiqətən mən şoka düşmüşəm ki sən o deyəndə ki
30 ildir, 20 ildir bu xalq cəbhəsi iyi verir. Bəs sən nə iyi verirsən? Ay bir qeyrət. Qeyrətli kişilərin şeyi sənin ağzı olsun. Nəyə görə? Nəyə görə deyirəm? Çünki onlardan icazə almaq lazımdır ki, o sənin ağzına qoysun onu. Amma trollarından icazə almaq lazımdır, ondan elə şey sənin ağzına olsun. Ay, bir qeyrəm. Pıs sənin süfətlə, moça zanda moça. Mən yoruldum, sənə ədəb əlkan öyrətməkdən. Həqiqətən deyirəm, Ayxan. Ay, nə qədər sən bir qeyrət adamsan, ha sən? Yadından çıxıb deyəm, sən, məsələn, çünki atom necə, məsələn, ki, cəmadı yola verirdi, heç olmasa yola verirdi də. Ay, bir qeyrət, heç olmasa ustadın olurdu, bir ondan da öyrənərdin, cəmadı yola verərdin ki, bax, bugün biz sənə bu sözü deməyərdik. Deməyərdik də. Həqiqətən deyirəm. Hariyə, super maşinlik. Bəli, halal olsun bunu kim yazıbsa, həqiqətən halal olsun. Allahın nəzəri olsun onun başının üstündə. Ay, bir qeyrət, bu qədər moçalarım var, ay onların poxu sənin ağzı olsun, ay, bir qeyrət. Doymadım, bak, söğüş nə, bu qədər söğüşlər var, milyonlarla, sən necə o çörəyi yiyirsən? Pıs sənin sifət, bak, necə yiyirsən o çörəyi? Düz oturaq düz nakarda, bu qədər ahu nalənə, necə oturub o çörəyirsən? Bambalısan da bambalı, çurbansan da çurban. Başa düşdüm, mişqazan sən. Həqiqətən ha. Bir qeyrətin olsun, bir ağla gəl günən ki, mənə bu qədər söylə. O evdə o çörəyi necə yiyirsiniz? Mənə bir başa sal görüm onu. Nətər bu ağzı o tükən necə aparırsan ki? Ay, o bütün o petuğuların durmayan şeyə ağzı olsun sən. Nətər sən o çörəyə ağzı o qalırsan? Ay, bir qeyrət. Bəlkə yalan deyirəm. Dinən Ayzəki kişi, yalan deyirsən. Dinən də dinən heç olmasa. Sən neçə dəfələrlə? Zəcə, bir olur abi. Arvadın anasını söyü də bir yolu. Geçək, sənə yaxşı gedirsən elə bir yolu. Nöqtəyi qoy da. Abi, mən düzgün başa düşəyəm. Mən həqiqətən hay abrımdan utanıram. Həqiqətən. Vallahi. Bu qanmır belə şeyləri. Özü gör kimləri reklamir bir şey eləyir. Üzdən ürəkləri zadı çıxartır. Badabat rəqsini ortaya qoyur. Diyabırçılıq, ay onların durmayan şey sənin ağzı olsun, ay bir qeyrət. Bir insafa gəl də, bir insan kimi Azərbaycanı idarə elə girən də, ki biz də deyək tərif verək sənə də, tərifləyək sənə də, ay bir qeyrət. Ay Tulanın, PPK Yezidi Kürdün Tulası, Çurbanı. Ay Rusun, yani ki necə deyərlər, ay, o, Qabil o sözü gözəldir, da sən Putin'i, o durmayan şeyindən, ağzından elə yapışmışsan ki, bırakmak istəmirsən da onu. Ay bir qeyrə. Bu qədər da alçaqlıq ola. Bu qədər da binamusluq ola. Pıs sənin sifətlə, moça sifətlə. Mən arsızlar görmüşəm, amma sən arsızlar arsızlar. Yani bu qədər da olmaz da. Bir özlə də bir şeylə girək. Beşinci kərəm də prezident ola. Düz oturaq düz də aşağıda. Sən indi gəlir bu dəqiqə. Götürərdin camada deyər ki, ay millət, mən ta yoruldum bu prezidentə, o şükanı götürürəm özüm üçün, sobstivini seyirəm. Seçin özünüzə, bir dənə də mənə itirəsi imza atın ki, mənə əldə eləməyəsiniz. 500 milyard pul oğurlanıb da, onun da ki, haradasa bir 300 milyardını qaytarıram sizə. Siz Allah ağzıma pox qoymayın ta. Oturub söhbət eləyək. Nə qədər düşüncəsiz bir qeyrətsən sən. Bambalısan da bambalı. Buyur Qabil, buyur. İcaza versəydim bu. Buyur, buyur, buyur Allah saxlanır. Gördüyünüz kimi İlham Əliyevə səs verməyə gəlmişik. Aslan parçası ilə birinci zibil qutusunun üzərində. Halal olsun. Sonra gəlir Sahil Oruz, sonra gəlir Qüdrət Həsənquliyev. Sonra yenə elə boşluqdur, hamısı zibildir belədəki. Və İlham Əliyevə Aslan parçasının nəzisi ilə səs veririk birinci qutuya. Bax, bu birinci zibil qutusu İlham Əliyevindir və aslan parçasının nəcisini ora ataraq İlham Əliyevə səs veririk. Və deyirəm, İlham Əliyev, sən dünyanın ən uğraş, ən zındır, ən qəhbə prezidentisən, qəhbənin malası. Sən hakimiyyətə gələndən Azərbaycan xalqı zülüm çəkir. Uşaq pulu yox, iş yeri yox, pensiya yox. Sən qəhbə və qəhbə ailən ətrafın kayf edirsiniz. Mən İlhamla irəli deyirəm. Deməli, dəyərli həmvətənlər, görürsünüz, Rəşad bəy gözəl-gözəl deməli paylaşır və keçək buradan bu xəbəri də göstərim sizə. Yəni, dəyərli soydaşlar, tez-tez edək buna. Bu da zor deyir, ha. Baxaq.
Cənab Prezident, mən səmimi qəlbdən inanıram ki, siz bizdən gələni edirsiniz bu ölkə üçün. Ancaq hal-hazırki vəziyyətlə biz hara gedirik? Azlıq mağarasına gedirik. Necədə çəkib belə qəşək. Zəki bəy, deməli baş prokuror da o Kamran Əliyev, birisi də Amcıq Əməndi o da bu. Amcıq Əmən Kamran Əliyev, Amcıq Əmən. Amcıq Əmən Kamran Əliyev deyir ki, pagona da bax ayə. Deyir ki, ölkədə deyir 2023-cü il ərzində 36.811 cinayət hadisəsi qeyd edilibdir. Yalan deyir, pox yiyir. 36.811 cinayət təhcə ilə Gəncədə qeyd edilibdir. 11 dənə cinayət baş verir hər gün, hər sutka, məsələn, 20 dənə cinayət baş verir rayonda. Onun cəmi cümü bir dənəsi qeydiyyata alınır. O da alınsa. Yəni, qeydiyyata alınmır. Deməli, deyələ, mətələn, bu ya, şeyli buna bax buna, siz Allah buna bax. Uşağın qulağına oxuyur. Seçmə də qayrı. Mən hələ başa düşənmirəm, açıqın sənə deyim. Uşağın qulağına oxuyur da. Ha, Quran ayəsi oxuyur o. Anı görsün, uşaq çığırır. Uşaq çığırırsa deməli o ona aiddir o artıq. Uşaq ha, gəlir çığırmasın, yuxuya getsin gəlir oxuyanda. Uşaq deməli buna bax. O Quran ayəsini oxuyan təmiz adamdır ki, o uşaq çığırır. Uşaq onu tez hiss edir. Buna bax hələ. Gör nə deyir ha bax burada. Deyir ki, İran mollasının dediyinə görə sərçələr də farsça danışır, sərçələr. Hani bile hoppana hoppana deyirmiş serçeler, deyir ki ben bir sürü serçe gördüm deyir. Vay Hüseyin, vay Hüseyin deyirdiler. Bak İran mollası deyir baba. Bir canım, bir canım, çok yaman. Farsi, fasih terine lügat. Arabi hemen çok. Ekat bir Arabi kaşan mi gürtan Farsi. Yek demi olmadan İran göftek göftek gizleden. Vay Hüseyin, kuş mu şun? Açalım. مرهایی بودن عرض کرده که از گنجش که خود بزرگتر بودن وای حسین حسین کشته شد Şöyle dedi, ben serçeler diye ben gördüm diyor. Subut da diye ilgilebilirim diyor. Benim karşıma çok çıkıptı diyor. Serçeler diye toplu aldı. Hatta yerde gezende hoplanır böyle. Vay Hüseyin kış kışa eliyir. Kış kışa eliyir. Neyse böyle bir şey. Yani bu... Vallahi, ben hala eşitmemişim öyle bir söz. İran mollaları görürsünüz mü dinimizi necə gözden salır? Ben bunu demek istiyorum değerli arkadaşlarım. İran mollaları dinimizi gözden salır. Fikir verin. Dünyada yegane bir şeydir ki Azerbaycan pulun üstünde mektebler gedir. Arkadaşlar pulun üstünde niye mektebilerin şekil olmalıdır? Mektebe giren yerde. Yani bu o demektir ki korrupsiya. Bu o demektir ki değerli vatandaşlarım korrupsiya tüğyan eləyir məktəblərdə və eləyəcək. Baxın. Baxın, 50 manatın üstündə görürsünüz, uşaqlar məktəbə gedir. 50 manatın üstündə. Görürsünüzmü? Və o biri tərəfdə bir dənə uşaq çatır məktəbə. İkisi dalda qalır. Yəni, pul verən qabaqdadır. Gedib çatır məktəbə lazım olan zirvəyə. Görürsünüz, aşağıda 3 nəfərdir. Yəni, yuxarıdakı şəkildə 3 nəfər gəlir məktəbə. Deməli, pulunu verən qalxır yuxarı, verməyənlər qalır aşağıda. Bax, bu özü Azərbaycan pulun üstündə görürsünüzmü göstərir belə şey. Deməli, polis dəli oldu. Deməli, o qədər mərdimazarlıq etdi ki, o qədər adamların fəryadını üzərinə çəkdi ki, nəsibindən qaça bilmədi, bu dünyada cəzasını çəkir. Miting Çingiz ləqəbi ilə dinç aksiyalara qan udduran sabiq polis Yasamalda polis rəisinin mavini olan Çingiz Məmmədov indi Daxili İşlər Nazirliyinin qospitalında ağır durumdadır. Mənə it damı tikin orada yaşayayım deyə fəryad eləyir. Ulayır it kimi it səsi çıxardır.
psixi pozuntu deyil. Yəni baxın, xalqın ahu fəğan elədi Azərbaycan xalqı. Xalqı döydü, indi ulayır, it kimi ulayır. Baxın, qospitalda it kimi ulayır bu polis. Cingiz Məmmədov. Əziz həmvətənlərim. Xalq çox böyük qüvvət. Xalqı zülm eləyən, inanın Allah kim deyir, o biri dünyada nə bilməz. Hamısı elə bu dünyada cəzasını çəkəcəklər. Hamısı. Deməli, dəyərli həmvətənlərim, dəyərli sözlər, burada önəmli xəbərlər var, amma bunları mən TikTok-da çatdıracağam. Birisi də mənim TikTok xəbərlərim var. Demək ki, mən o günü göstərmişəm sizə. Xahiş edirəm, yeni qoşulan izləyicilər, bəyənin, çox xahiş edirəm. Deməli, dəyərli Zəki bəy, dədəsi Heydər Əliyev 366-cı alayı çox sevirdi. Heydər Əliyevə məruzə eləyiblər ki, 366-cı alay ermənilərlə bir yerdə Xocalıda qətliam elədi. Deyir, nə qədər çox adam öldüsə, bizə sarıdı. Bu sözü deyən Heydər Əliyev olubdu. Və oğlu da bu daldan verənoviç, arvadını qumara qoyanoviç, İlham Əliyev də 366-cı alayı çox sevir. Və Zəki bəy Xocalıda, bu dəqiqə Xocalıda olan Rus hərbiçiləri 366 nömrəli hərbi hissənin hərbiçiləridir və 366 bu dəqiqə Xocalıdadır. Dəyərləmədən 366-cı mota atıcı alay. Deməli, sadəcə burada deyə bilmirəm mən. Ola bilsin, diqqətdən də baxsanız BMP-nin üstündə görə bilərsiniz, BTR-in üstündə. 366-cı alay orada, baba, bunu çəkən oğlanlar orada. Deyiblər, soruşduq, hansı alaydı? Rus dedi, 366-dır. Baxın, ha, dədəsi Heydər Əliyev 366 alayla qırdırdıq, qətliyam yaşatdı, soyqırım. Balası İlham Əliyev neçə yerdi soyqırım sözünü? Faciə ilə adlandırdı, faciə ilə dəyişdi. Faciə kimi ifadə elədi? Soyqırım başqadır, faciə başqadır. Orada soyumuzu qırıblar. Soyumuzu qırıblar orada. Ancaq faciə başqa ki. Deməli, balası İlham Əliyev də 366-cı alayı sənətləşdirərək, qol çəkərək gətirdi, sülh məramlı adına 30-durdu Qarabağda. Hə, dəyənəmətənən görürsünüz də başımıza gələn hadisələri görürsünüz. Bu nə idi? Mən burada bir şey göstərirəm. Bu TikTok-da yayınlasaq yaxşı deyə bunu. Yaxşı şeylər saxla TikTok-da, insanlar çox yığılır da. Yox, şoya aid şeylər yaxşı deyil əslində. Müğənnilərin qiymətləridir, bədənini satmaq qiymətləridir. Yaxşı deyil. Sadəcə o tərəfə saxlayaq bunu, düzdür. Hə, deməli, keçək burada Əli Kərimli, mən irad tutum bir dənə Əli Kərimli. Əli bəyi birisi də mən çox istəyirəm, ancaq irad da tuturam Əli bəyə və borcumuzdur. Hər biriniz mənə də irad tuta bilərsiniz. Deməli, Əli Kərimli, Ərdoğanla Əli Kərimli statusunu birinci göstərirəm. Əli bəyin statusunu göstərirəm və Ərdoğanla Joe Biden'in necə deyirlər... münasibətindən belə bir Əli bəy paylaşım eləyib. Mən də deyirəm ki, Əli bəyin bu paylaşımı, bu fikri, bu düşüncəsi kökündən yalandır. Yəni, yanlışdır, yanlış düşünür. Getdik, Əli bəy yazır, Türkiyə-Qərb münasibətlərində böyük açılım. Türkiyə Prezidenti Ərdoğan İsveçin NATO üzvlüyünə Türkiyənin razılığını rəsmən təsdiqlədi. Ərdoğan təsdiqlədi. Türkiyənin razılığı rəsmi təsdiq, bununla da Türkiyə-Qərb münasibətlərində hazırki dövrün ən böyük əngəli aşıldı. Bu günlərdə ABŞ tərəfindən də Türkiyə doğru xoşməramlı jest edildi. Biden administrasiyası Konqresə müraciət etdi ki, Türkiyə 20 milyard dollarlıq F-16 satışına razılıq verilsin. Beləliklə, Türkiyə-ABŞ münasibətlərində buzlar əriməyə başladı. Putinə sığınıb səhərdən axşama qədər antiqər kampaniyası aparan Əliyev hökuməti unutmasın ki, Azərbaycan əsas müttəfiqi qardaş Türkiyədə NATO-nun ikinci ən güclü ordusu olmaqla böyük qərbin bir parçasıdır. Birinci burada Əli Kərimə irad tuturam. Türkiyə heç vaxtı NATO-nun ikinci ən böyük güclü ordusu deyil, beşinci ordusudur. Türkiyə heç var, hələ 5-ci də yox, 6-cı ordusudur. Türkiyə NATO-nun 2-ci ordusu deyil. Bu ordu elə oturub ağzına gələni danışır elə hamı.
Bu dünyanın birinci ordusu, ikinci ordusu. Bunu etmeyi için ne olsun? Rusya'da dünyanın ikinci ordusu deyirdiler. Ne oldu? Əzizim vətənim, orduya ayrılan pul nəzərdə tutulur. Ordunun Müdafiə Sənaye Nazirliyi, hansı ki ordunun silah təminatı nəzərdə tutulur. Ordunun sayı, gücü, təlimi, texnikası, ən müasir silahları nəzərdə tutulur. Yaxşı. Əli Kərimli deyir ki, NATO'nun ikinci ordusudur Türkiyə, eləmi? Gəlin indi birinci ordusuna baxaq. Birinci ordusu aydın məsələdir, Amerikadır. Amerikadır, eləmi? İkinci ordusu İngiltərədir. Mənim düşüncəm belədir. Elə dünyanın. Yox, düz, qabır, düz. İngiltərədir. Dünyada İngiltərə donanmasından güclü bir dənə donanma varmı? Heç Amerikanın yoxudur elə donanması. Heç Amerikanın donanması, Çinin donanması, Rusun donanması, İngilis donanmasına çatanmaz. Nə danışır bu Əli bəy Kərimli? Qətiyyara. İkinci, hələ zəifə keçəcəm. İkinci, daha doğrusu üçüncü yerdə Fransa ordusudur. Fransa ordusu. Fransa ordusu dünyanın neçənci donanmasına malikdir. Nüvə silahı var. Gəmi daşıyan, o şey, təyyarə daşıyan gəmisi var. Nəyi var? Dəhşətdir. Fransa ordusu dünyanın ən müasir təyyarələrini çıxardan ordudur. Pilotsuz təyyarə, pilotdur, nə bilim nə. Keçək hələ Fransa ordusundan sonra bilməm, çox ordular var hələ. Keçək orada Almanya ordusu. İtaliya. Dördüncü Almanya ordusunu hələ çəkək. Dördüncü yerdə Almanya ordusudur. Almanya ordusunun Leopard tankı dünyanın birinci tankıdır. Almanya ordusunun Iris T hava savunma sistemi hətta Patriot'dan üstündür. Almanya ordusunun təyyarəsini almaq üçün Erdoğan yalvarır. Almanya buraxdığı təyyarəni hələ vermir. Verməyəcək də. Almanya pilotsuz təyyarə yəni əzəmətlər. Alman ordusunun ola bilər ordunun sayı azdır. Onu qaldıracaqlar da bu qeyri. Yox, qaldırırlar da. Qaldırırlar. Əsas texnikadır. Alman ordusu nə qədər pul ayırırdısa bilmirəm. İndi 100 milyard da artırdı. Əcəba Türkiyə orduya nə qədər pul ayırır? Bir 37 milyard səhv eləmirəmsə. Biri var orduya hələ təkcə 100 milyard artırma 100 milyarddır. Bir də var Erdoğan orduya nə qədər pul ayırır? Bilməm, səhv eləmirəmsə 37 milyarddır səhv eləmə. Bəlkə də 22-dir. Türkiyə ordusunun nə qədər pul ayrılır? Yazın ora zəhmət olmaz. Əzizim vətənim, Alman ordusu belə müasir texnologiyaya görə, savunma sənayesinə görə, müasir sistemlərə görə birinci Türkiyədən çox öndədir. Keçdik bir dənə İtaliya. İtaliya. Hə, Türk ordusunun sayı çoxdur. 1 milyon deyiləmi? Hə, nə olsun Rus ordusunun sayı 5 milyondur. Ukraynaya görür, müasir texnikadır əsas. Əvvəl nə idi? Bu xalqın sayı çoxdursa deməli qoşunu çoxdur, güclüdür devlət. İndi belə şey yoxdur. Müasir texnologiya hardadırsa oradadır. Baxın, Yəmənə qan oturur, Suriyyə qan oturur, İsrail. Odur bax, Fələstinə qan oturur. Bu anlar Yordaniyaya qan oturur. Qardaş, 5-6 milyon Yahudi qan oturur. Niyə? Çünki texnikası güclüdür. O boyda Misir'in qatdir dizini 107 milyonluq Misir'i dizi üstə qoyur İsrail. Əvvəlki müharibələrdə bilirsiniz də 7 dənə 6 dənə müsəlman ölkəsi hansı ki 100 minlərlə əhalisi olan milyonlar 100 milyonlarla üzr istəyirəm 100 milyonlarla əhalisi olan müsəlman ölkələri 6-sı 7-si gəldi İsrail darmadağın elədi. Niyə? Müasir texnika məsələsi var. Artıq əvvəlki əsrlərdəki o yanlış yanaşma ortadan qaldırılmalıdır. Türkiyə hansı ölkələrlə qiyaslamaq olar? İtaliya ilə. O da heç İtaliya ilə də qiyaslanan ölkə deyil ha. İspaniya, İtaliya ilə. Yəni, qardaş, nə mənim ağlı? Hə, bayraqlar var. Bayraqlar 5 dərəcədə işləmir. Yiyiblər. Damad yedi işi. İşi uzmana verirlər, damada vermirlər. Damad yedi bitirdi. Damadın biri savunma sənayesini yedi bitirdi. Biri də maliyyəni yedi bitirdi Erdoğanın damadları. Qardaş, bir dənə Altay tankı idi eləmi? Altay tankı bilirsiniz? Altay tankı %51 Qətərindir. Satdılar Qətərə. Hə? Ay sağ ol. Qaubica buraxırdı. Qaubica, güclü qaubica idi. Mən də razıyam. Tamamilə satdılar Qətərə. Nə danışırsınız siz? Bayraktar da hər yerə satdılar, bir texnologiyasını aldılar o bayraktar. Heç kim lazımsız bir silah oldu artıq. Hə, Türkiyənin nəyi var mənə deyin görün.
Neyi var deyin görün, bir dənə ciğerini, canını fəda eləyən əskərlərindən başqa, canlı qüvvəsindən başqa Türkiyənin neyi var? Türkiyənin əskəri, İngiliz əskəri necə yetişdirib? İngiliz, Alman, Amerika. Bir yerdən, dünyanın hər yerində döyüş aparatı tərzdə yetişdiribdir. Ancaq Türk əskəri öz vətən torpağında ölər, geri çəkilməz. Şəhidlik uca zirvədir deyər. Ancaq bunu ilə iş getmir. Ancaq sınır ötəsi operasyonlara yetişdirilməmiş əskərdir. Ancaq vətən torpağı deyən hərbiçilərdir. Çünki sınır ötəsi operasyonlara maliyyə lazımdır. Güclü, daha dislokasiya olunan ordu lazımdır ki, o da pul tələb eləyir. Erdoğan da bilirsiniz, diktatordur. Diktatorlar da ölkələri öz ailə şirkəti kimi idarə eləyir. Netaryan bir dənə velosiped buraxa bilməyən Türkiyə. Netaryan bir dənə TOG yalanına dedilər, onu da İtaliya buraxırdı, TOG avtomobilini. Netaryan Türkiyə nə buraxır? Bir iki dənə raketi maketi var. O da hərəsi bir tərəfdən alınmış zapçaslar da ki. Yəni qaldı Erdoğan Əli Kərimlinin birinci bu sözünə. Türkiyə NATO'nun ikinci güclü ölkəsi deyil, ən aşağısı beşinci ölkəsidir. Bir, burada çox şey nəzərə alır. Hər tərəfli nəzərə alanda Türkiyə NATO'nun beşinci ən güclü ölkəsidir. Əli ola bilər altıncı. İkinci. İndi sən Türkiyə deyilsən. Bilmirəm mənə NATO'nun ölkələrinin, indi gələyirə oturaq düz danışaq da, biz deyirik Türkiyə. Polşa NATO'nun üzvüdür mü? Sizin xəbəriniz var, pusat Polşa bəlkədən İngiltərədən sonra üçüncü ən böyük güclü devlətdir. Sizin xəbəriniz var, bütün Ukraynanın arxa təminatı hamısı Polşadadır. Sizin xəbəriniz var, Polşanın neçə yüz minlərlə xüsusi təyinatlı ordu hazırlayıbdır. Beşinci yerdə də, daha doğrusu beşinci yox. Dördüncü yerdə, dəyiləmətələr, bak birinci yerdə Amerikadır, ikinci yerdə İngiltərədir. Üçüncü yerdə Polşadır, dördüncü yerdə Fransadır, beşinci yerdə Almanyadır, altıncı yerdə Türkiyə bəlkə ola bilər, bəlkə. O da İtaliya var qabaqda hələ. İtaliyada hər cürə texnikanı savunma sənayesi istehsal eləyən bir ölkədir. Yəni Əli Kərimli bu yanlışdır. İkinci keçək Əli Kərimlinin yanlışına. F-16 təyyarələri vermək böyük bir uğur hesab edirmiş Əli Kərimli. Mən başa düşürəm, artıq 6-cı nəsil təyyarələr hazırdırsa, 4-cü nəsil F-16-nı götünə mi soxacaq bunlar? Artıq 6-cı nəsil təyyarələr, gözə görünməyənlər təyyarələr, səsdən daha hızlı, 15 dəfə, 13 dəfə səsdən hızlı təyyarələr çıxırsa, F-16-nı götünə mi soxacaq? Ha? Yəni, bu F-16-nı verdilər, bunu bir uğur hesab eləyir. Yaxşı, F-16-nı F-35-i niyə vermir? F-16-nı uğur hesab eləyir, modifikasiyası dəyişib, nə dəyişib? Pox dəyişib. Niyə o F-35-i vermir, elə vəziyyət düzəlibsə? Sadəcə F-16 artıq olar Amerika üçün metallomdur, metallom. Keçək bu ki, Amerika ilə buzların əriməsi. Heç bir buz da əriyəsi deyil. Erdoğan Amerikanın necə maşasıdır, İngilisin maşasıdır. Sadəcə Erdoğana nə deyiblər onu deyibdir. Mavi Marmara söhbətində dedi ki, bir daha salam vermərəm İsrailə. Gördünüz, getdi, boyun əydi, iki qat əyirdi. Ərəb ölkələrinə salam vermərəm dedi, getdi, onlardan 28 milyar borc aldı, boyun əydi. Hələ uşaqlarının körpəsinin əlini öpdü, şeyxin balasının. Sonra dedi, Sisi'ye salam vermərəm, darbə yaptı, getdi Sisi'nin masasının dizinin dibində oturdu. Sonra dedi, Mikotakis nədir, Yunanistanın prezidentinə, baş nazirinə salam verməyəcəm, o kişi kimi siyasət aparmır, getdi onun əlini öptü. Bu Erdoğan haçan sözünə bir düzəməlli əməl eləyib, kişi kimi söz deyibdir, kişi kimi sözünün üstündə durub ki, indi də neyse sözün üstünde dursun. Amerika deyir bugün bunu elə. Bronz onu vermirdi. Ne oldu? Bronz onu vermirdi o Amerika kəşfiyyatçısını. Dedim bu kişi nə qədər prezident alamayacaqsınız. Trump oradan dedi ki, mal varlığını açıqlayaram. Ananı ağladaram dedi. Sırazı məhkəmə dayandı. Hakimlər geri getdi. Tapşırıq gəldi yuxarıdan. Bronz onu
cibine de bagajını da puldan dolarla doldurup yola saldılar. Ha kardeş, Erdoğan bir defa sözün üstünde durup. Neyse Zeki Bey, Ali Kerim'in bu statüsü tamamıyla yanlıştı. Hiçbir bu zerimiydi. Erdoğan, İlham Erdoğan, İlham Putin ve bunun kimi diktatorlar, bunun kimi liderler, bunlar kimi yaramazlar. Halklarda köhne döneme nifret yaradırlar. Ha. Yeni dönem gelir, yeni dönem. Köhne indi üsyan olacak, ya, ölüm adından gizlenecekler, kaçacaklar. Belki de hakiki ölüme verecek global güçler bunları diyenlere. Ancak yeni dönemi, yeni dönemi sevmek için köhne döneme nifret eləmək lazım. Bak, onun için bu yaramaz rehberler ortadadır. Ama müharibə de uzanabilir bazı hallarda. Yeni müharibələr çıkabilir. En büyük biznes silah biznesidir dünyada. Bu boyda silahlar 55. ildən bəri T-55'ler, 70'ler, bu boyda texnikalar, silahlar, bunlar hamısı istifadə olunması pul deməkdir. Global güclərin tabiçiliyində olan silah sənaye sistemleri o silahları üretirsə, onlar pulundan bu devlet, o devlet alarak, axır ki onlar satılarak, alınarak müharibələrdə istifadə edilməlidir. Ona göre bəzi yerlerde yeni müharibə çıxa bilər, ona göre bak, bu müharibə biraz uzandı. Yoxsa ne var idi ki? Buyurun Zeki Bey, buna münasibət bildirmeyiz. Halim, həqiqətən də düzdür. Çünkü əvvəldə də biz hamımız elə bunu deyirik ki, 2020-ci ildən 2030-cu ilə can müharibələr illəridir. Artık o Koreya'da, Cənubi Koreya'ya karşı müharibəyə hazırlaşır. Yani əmr edib ki, Konstitusiyadan yani dostluq söhbəti götürülsün Koreyanın, yani Şimali Koreyanın Konstitusiyasından Çin deydi. Yani, onlar da biz dəlmədi, bizə nə mətəl qalım. Üzür istəyirəm, Zəki Bey. Zəki Bey, çox üzür istəyirəm. Bəli. Hələ burasını deyim də sizə. Əli Kərim yazır, qərblə. Türkiyə arasında buzlar biraz əridi. Nə əridi ki? Hələ heç indikə qol çəkdi eləmə Erdoğan. Qol çəkdi də Erdoğan. Qol çəkməmişdən qabaq bir aydır. Avropadan türkləri deportasiya eləyəcək. Onun müzakirəsi gedir. Hələ 2-3 aydan bəri neçə dəfələrlə aşpada Türkiyə artık Avropaya yaxın gələnməz. Həyatı boyu gələnməz. Yallah. Rədd elədilər. Bu yaxşı elə bir asılıydısa. Bu necə deyirlər, bu hansı ki iki dövlət İsveç və Norveç'in NATO'ya gəlməsi vacib idisə, ölüm, bilirlər ki Erdoğan öz adamlarıdır, öz yamyamlarıdır, öz nə bilim maşalarıdır. Yəni F-16 da deyəndə GPS-dir də, hamısı GPS-dir də F-16. Bütün mikro sxemlər hamısı Avropanın, Amerikanın əlindədir. F-16'ları satdı Türkiyə. İstədiyi vaxtı o F-16'ını Amerika uçurda bilər, istədiyi vaxtı göydə partlada bilər. Düz. Buyurun Zəki. Tamamilə doğrudur. Həqiqətən heç bir buzlar zatlar ərinməyibdi. Necə ki, Türkiyəni, Amerika, İngiltərə marionetka kimi saxlayıb, indiyənəcən deyil o cürlə də idarə edib. Yəni, Türkiyədə bilməz ki, mən belə güclü bir nəyse söz deyə bilərəm. Niyə? Çünki Türkiyədə idarə edən Anglo-Sakson masonlarıdır, bir də Vatikan masonlarıdır. Türkiyənin özü özünü idarə eləmir. Yəni biz bunu gözəl bilirik, ətraflı bunu bilirik. Yəni ki, əgər elə olmasaydı, görün ətin qiyməti ara qalxıb orada, görün cəmadın yaşayışı necədir, görün necə zərzəli yaradırlar orada, cəmadı qırırlar. Erdoğan bəyəm neyinir ki? Erdoğan bəyəm idarə eləyə bilir oranı. Erdoğan da bunların şeyidir, mosasıdır, yəni marionetkasıdır. Həm Putin'in qucağında oturur, həm Amerikanın qucağında oturur. İndi kim harada nə şillə vursa, orada başlayır küsməyə ki, mən ona salam vermərəm, buna nə söz demərəm. Nə var, nə var, bir iki təpiyi vırırlar, şillə vırırlar. Üstündən də bir iki həftə keçəndən sonra qayıdır, deyir ki, yox, bizim dostumuzdur. O, biz də Bakıda qabaq deyirlər, deyirlər ki, bunun pürürsən bunun üzrünə, deyir ki, yağdı yağış eylədi Leysan Bakıda. Bak, Erdoğan da o gündədir, üzrünə nə qədər tüpürürlərsə, deyirlər ki, yağışdı, yağdı, keçdi, deyib yox, gedim deyənə salamlaşım. Amma kişi kimi idarə eləyə bilmirlər. Çünki ulu xaqanlarımızın, yəni ki, düşüncəsi yoxdur bunlar. Niyə? Çünki Azərbaycanlı balası döyürlər bunlar, Türk balası döyürlər bunlar. İstəyir bizim o Hinduşqabaş İlham olsun, istəyir Erdoğan olsun. İndi bir balası güya ki, indi bu Rusun yanında oturub. Elə Rusun yanında gördüyən onu elə Erdoğan olub da, kim olub ki? Erdoğan yolu değil Hamurus'un kucağında oturmağa. Çünkü özü de oturup Putin'in kucağında Erdoğan. Dərindən baxsız bunu görürsünüz de. Bakın görün
Türkiye'de Türk vatandaşlar necə ağır bir vəziyyətde yaşayırlar. Ne kadar evlerini o sefer Qabil'de gösterdi, şehit olublar bunlar. Evleri ne gündədir, bizimkilerin de eyni bir tipdədirlər hamısı. Çünkü bunlar Azerbaycan'ı, Türkiye'ni idare edenler diyorlar. Bunlar kuklavotlardır. Koyublar başımızın üstünde bunları. Ona göre de biz hemşe neye sizi çağırdık ki? Hamı inqilabı hazırlaşsın. Həqiqi inqilabı ya. Çünkü Avropa parlamenti de deyir, Amerika da deyir, İngiltere de deyir ki, qalxın, yıxın, bizden ticaret edin, alıver edin, her şey edin. Demokrasiya istəmirsiniz, azadlıq istəmirsiniz. Vurun yıxın da bu rejimi de. Siz ağzınızı su alıp oturmuşsunuz, şeylermişsiniz de. Həqiqəti deyirlər de, həqiqətən de. Bunu AŞPA da deyir, bunu Avropa parlamenti de deyir, bunu bütün Avropa dövlətləri de deyir, bunu Ərəblər de deyir, bunu necis istediyim, Kitaylar da deyir. Qalxın ayağa da, qalxın, vurun, yıxın, məhv edin bu rejimi, PPK'nın Yezdi Kürt komandasını, Rusu tulalarını. Əməlli başı dövlət üzərdəyik de, dövlətimizi azad edəyik de bu rejimlə. Hamı oturub. Yani ben bunu tek Azerbaycan'da olanlara demirəm ki, ben bunu Rusya'da olanlara da deyirəm, Avropada olanlara deyirəm. Ha, qaçıb gəlmişsiniz, burada oturmuşsunuz, bir nümayişə çıxmağa şey eləmişsiniz. 10-15 nəfər adam var, məsələn, İsveçirədən durur, ərdən çıxır, çıxış eləyir, alını saxlamışlar. Qalanları heç nə, ama bizə lazımdır ki, hamımız bir yerdə 10 minlik, 20 minlik nümayiş yaradaq. Bütün Avropada. Və ondan sonra da əməlli başlanışı var, Azerbaycanda böyük bir yürüş eləyək, hücum eləyək, bütün bu rejimi məhv eləyək. Həqiqəti yeri danışmaq lazımdır. Ağzınızda sualı dilsiz şeytan kimi oturmuşsunuz Avropada. Gəlin birliyə də, gəlin ki, bir yerdə hamımız koordinasiya mərkəzi yaradağın, bir yerdə hamımız qalxağın, istəyir İsveçrədə olsun, istəyir Almaniyada olsun, İtaliyada olsun, Hollandiyada olsun, fərdi yoxdur. Amma qalxaq hamımız ayağa, böyük bir. Pullular da yerimine pul koysun ki, elələr var ki, pulu yoxdur gəlməyə, kəmin şəhərə. Yuxarı bir məsələni həll eləmək lazımdır ki. Ki bir kərəmli bu rejimə qarşı qalxaq, yıxaq, ondan sonra rahat yaşayaq. Həqiqətən. Bəyəm istəməzsən ki, Azərbaycanda böyük bir zavodlar olsun, yüngül sənaye fabrikləri olsun, rahatsana işləyəsiniz, kənd təsarifatını artırasınız. Hə? İstəməzsiniz bəyəm. Niyə özünüzü məhrum edirsiniz yaxşı yaşayışdan? Hər bir Azərbaycan nə yapışmış o 200 manatdan ya o polislər 500-700 manatdan nə qazanırsınız oyuna? Halbuki Avropada polislər 4000-5000 euro alırlar. Maaş alırlar elənsinə. Ən aşağısı bir haradasa bir 3500-4000-dir. Ən aşağısı ya da ki kabinetdə oturur nə bilim arasa bir kağız aparı gətirir. Sizin için de biz bunu təşkil eləmək istəyirik ki, ayda sonumuza 5000, 6000, 7000 maaş alasınız. Niye özünüzü məhrum edirsiniz? Mələ bu polislərdən danışıram. Mələ müəllimlərdən deyim hələ. 5000, 6000 maaş alırlar burada müəllimlər. Ən aşağısı 4500-dir. Ən aşağısı $4500. Ya niye özünüzü məhrum edirsiniz? Yapışmışsınız bunlardan. Bu diktator rejimidir, Rus'un tulasıdır, Rus şovinist imperiyasının tulasıdır bu. PPK'nın Yezdi Kürt komandasının çurbanıdır bu. Bak neye yapışmışsınız bununla, ne istemişsiniz? Rahat, azad, geniş, etraflı, yaxşı evlerimiz olsun, maşınlarımız olsun, her yeni neyse texnologiya varsa hamısını Azerbaycan'da şeyle. Çünkü bizim xalq ticaret xalqıdır, tacirdir, yaxşı ticareti bacarır. Bütün dünyanın her yanına səfərlənib ticaret məsələlərini həll eləmək olar. Həqiqətən də. Niyə özünüzü məhrum edirsiniz bunlardan? Hamı gərək bir olsun. Hamı bu əlini daşın altına qoysun. Bax, Elşad qardaşım səhərdən axşamacan görürsünüz, ruhdan düşmədən mübarizə aparır. Bax, Qabil Allah saxlamış həmsini. Elə gün olmur ki, bir gün bıraksın. Ya çıxıb danışır, sizi çağırır, səsləyir. Mirzəli həmsini. Və niyə siz səsə səs vermirsiniz ki, biz ordu kimi artıq indiyə nəzən hardasa bir 100-200 min adam geri hazır olmalıdır döyüşə. Ən azı heç olmasa ki, bu rejimi yıxmaq üçün. Başa düşürsünüz? İstiqamətdə hələ mən bunu dönə-dönə demişəm ki, Sumqayıt, Bakı, Gəncə. 3 istiqamətdə hamı yürüşə hazır olmalıdır. Ki, ətraflı bu rejimi yıxaq taxtalıya.
Məhv edeyim onu. Tər təmiz hər şey təmiz listdən başlayaq. Həqiqətən. Siz, mən prostata anlamıram. Yağ ala bilmirsiniz, çörək ala bilmirsiniz, uşağı əyinə paltar ala bilmirsiniz. Vəziyyət nə qədər görə ağırdır. Dolana bilmirsiniz, səhərin axşamında qul bazarında dinarsınız. Zaman zaman o cürünə gözəl göyçək, yumurta kimi qızlar gedir ərəbin altına yıxılır. Fikirləşirsiniz bunu, hə? Ay Azərbaycan kişiləri. Fikirləşirsiniz mi bunu? Halbuki hərəsi bir ana olardı, hərəsi bir ailə xadımı olardı. Belə bir yaxşı maaşla düzələndən sonra hamısı gözəl dolanardı. Niyə siz özünüzü məhrum edirsiniz belə şeydən? Biz gərək oğlum ölüm savaşına qalxaq bu rejimə qarşı, bu tulalara qarşı. Oğurlayırlar bütün xalqın əmlakını. Dəfələrlə sizə deyirik, hər gün 500 milyonluq neftimizi oğurlayırlar. Hər aydakı 2000 euro hər vətəndaşın, hər uşağın, hər böyüğün pulunu oğurlayırlar bunlar. Anlamırsınız nə deyirik biz sizə? Qalbı ki, mən baxıram ki, nədir? Nədən baxır bizə məsələn, indi bu dəqiqə? 1700 nəfər. Halbuki bu dəqiqə bura 10 min nəfər, 100 min nəfər baxmalı idi. Ki hazırlıq görsün döyüşə. Boş-boş söz döyüşə, sağ ol, Allah razı olsun, yaxşı deyirsə. Deməklə də elə hərəkət lazımdır, döyüş lazımdır. Yumruq lazımdır, bunlar kirlə qapaz qanırlar. Bunlar söz qanmırlar. Səhərdən axşamacan milyonlarla insan söyürmürü. Oturur həmin soyuşu, ye-ye udur. Ye-ye udur, bütün o istir, Fadəl Əskərovdur, Səfəyə Müzodur. Əylər Əyibovdur, İlhamdır. Yiyirlər bu söhüşü. Ləzzətlə yiyirlər. Deyirlər, can azdır hələ bu. Ay Qabil, biraz qarasından da qatkıram böyrünə. Şaqqalansın gəlsin deyir, çüksün ağzıma deyir. Bələ belə uğraşdırlar, belə alçaldırlar. Ölürlər söhüşsün. Ki səhərdən axşama zamanları söhüşsünlər. Xoşlayırlar da bu bir qeyrətlər də. Söhüşlə yaranıblar, bunlar, biz doğulublar, biz. Heydər bəyəm, evlənəndə bəyəm kəbin zat kəsmişdi. Bicbala doğub da bu uşağı. Bicbaladılar. Heydərin özü də bicbaladı da bir qeyrət. Bəyəm bu kəbinlə zatla kəsilib bunların bəyəm kökündəsi. Yox. Onun yerdə bütün Azərbaycanı bir bicbalalar dolanır, idarə edir. Təmiz bicbalalar. Bunu başa düşmək lazımdır. Nəysə, danışdıqca bu söz söhbət tutarası deyil. Qabil salla məni üzürlə hesab elə, Allah saxlamış. Qabil mən şey eləyim adı nədir? Daha gedim bir balaca. Zəki bəy, çox sağ olun, var olun. Dəyərlərdə efirimiz davam edir. Zəki bəy, Allah amanət, Allah amanət. Sağ olun. Əməliyyat olub, gəldi, bizi tək qoymadı. Dünən əməliyyat olmuşdu Zəki bəy. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, Qabil Türkoğlu davam edir 37. Narahat olmayın, indi bu saat hamısının dalına itələyəcəyik İlham Əliyevin. Getdi. Dediğiniz kimi hər kəsin qapısı da öləcək, indi hakimələrə layiqa görə cərimələrin tətbiqlər. Bu nədir mən verməklə bu məbləğdə rüşvət alırlar, banditizm layiqa görə cərimələnir. Xalq bir layiqa. Valla görürsən sən boş-boş nəsə yazırmışsan, deməli sən mənasız bir adam imişsən. Like, mic, nə bilim, nə bilim, nə bilim, nədən danışsan. Mənə deyir, Qabil, sensasiyal xəbər var, tez şeylə, qorxuram, yazamıram, nə bilim, neyəm bilən. Mənasız adam var, valla. Yəni, nəsə, getdik, mənalı olanda mən adama profilə, yazıya, cümləyə, hərfə, sözə baxanda hiss eləyirəm ki, artıq burada nəsə məna var. Deməli, dəyərlə mədənim, İlham Əliyevin dombalanvari gedişi, Paşinyanı da həyəcanlandırıb. Paşinyan belə bir bəyanat verib ki, bugün ümid edirəm ki, Azərbaycanda prezident seçkilərindən sonra danışıqlar prosesi tam miqyasına çatacaq. Ay Paşinyan, heç nə də çatmayacaq. Dərhal Avropanı, nə bilir o ATƏT-i çağır o yığ ora. Seçkidən sonra İlham Əliyev Zəngəzura Putin əmrinlə ordu soxacaq. Ay başı xarab Paşinyan. Ay geri zəkalı Paşinyan. Ya bu işin içində sən axmaq da varsan, ya da özü qoymuşsan tipoyluğa. Seçkidən sonra artıq seçkini gözləmədən indidən müharibəyə hazırlıq gedir ölkədə. Birazdan mən ondan danışacağam. O Paşinyana, o geri zəkalı axmağa deyin ki, İlham Əliyev Putin soxacaq Zəngəzura. Baxaq buna.
Evet de bunu şeyle ya değerleme falan. Buna bak aya, buna bak aya, çobana bak aya, aya milyonu var aya, bu yüzünü gör ne vide koy vaya. Ay kafa bu adam var ha, bu koyunla ileri çıkan adam, koyunun dalından düşen adam. Bunun bir günde geliri 30-40 bin dolardı aşağısı ha. 3 milyon takipçisi var. Her günde bakan 100 bin, 150 bin adam izliyor bunu. 100-150 bin adam izliyor bunu. Bunun aşağısı 20-25 bin, yukarısı da 50 bin dolara kadar günde geliri var. Hemen başa düşebilmirəm ha. Yaxşı gör, indi qoy buna TikTok'ta münasibət bildirərik. Nəsə başım rahat. Ne fark eder şey? Bir şey olur. Veteran puluna bakın. Ona bak. Pulu yanıp diye yazığın. Bakın. 26 yan var. Sağ Yazığın pulu yanıktı ucu kulağı da. Nömrə sat yerindədir. Banç değişmir pulu. Allah Allah aya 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 aya. İlham Əliyev deyir ki, eləcə bu xalqı yıxın yerə uzadın qayırın. Memurlarına deyir ki, bu xalqı yıxın yerə ancaq üstündən düşmür. Lütdün qayırın. Bir tane de şeyi ben de ya. Bu hoş kadın hanımın paylaştığı bu El Osman kadın beylidir ki ne diyeyim. Ay bu hoş gelen vakti değil. Bu bizinde nişanlısı olup bu bizim nişanlısından ayrıldı. Bu da ki vaktinde ayrıldı. Bu da alıp ortada tek. Bu da deyir ki vaktinden Değerlen ayrıldı. bunlar hamısı bize ait değil. Bunu hası axmaq mənə göndəribsə, bunu TikTok'ta göndermek lazımdır. Neyse. Demeli keçək başka məsələyə. Başka məsələmiz nədən ibarətdir dəyərlənmə tələn? Bu dəqiqə deyəcəyim sizə xəbərlərini də çatdıracağam. Narahatçılığa bir əsas yoxdur. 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 Gedək bax buradan bicə bunları bir dəqiqə çatdırım bunu. Aha. Ha, deməli dəyərlənmədə Mirşahin Ağayevin oğlu, Mirşahin Ağayevin oğlu, baxın, Mirşahinin arvadı İlqar Mikayloğlunun yatağından çıxmırmış. Baxın ha. Bakın ha. Değerlenmeden. Bakın İlgar Mikhailoğlu yokşuyor mu? Bakın. Mirşahin'in oğlu İlgar Mikhailoğlu yokşuyor. Toçunu ve İlgar Mikhailoğlu'nun lülüşünden düşüptür. Baba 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 bak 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 bak. Elə bil ki kardeş. Balaca vaxtı başınıza gəlib de elə bil ki kardeş. Kardeş. Elə bil ki ördək şey, toyuq ördək kürtüşür, altına toyuq yumurtası salırsan, toyuq yumurtası. Yani bir 5 tane ördək cücəsi çıxır, bir 3 tane, 5 tane de toyuq cücəsi çıxır, ördəyin altından çıxır. Ördək suya girende, ördəklər girə bilir, toyuq ucu ayağını belə basır, çəkir. Bilinir ki, ortaya çıxır ki, ördək de anlayır ki, bu artık öz cinsindən deyil, bu toyuq yumurtası, toyuğun cinsindəndir. İndi nəhayət ki, artık Mirşahin'in oğlu artık bığı sakalı çıkanda İlgar Mikhailoğlu oxşayan da biz bildik ki Mirşahin'in arvadı İlgar'ın Mikhailoğlu'nun cinsi organından ağzından hamile kalıbdır. Buna bak aya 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 siz Allah aya O bir göt veren var ha, o bağırır ha, ha, okuyan var ya, o neydi onun adı? Alim Qasımov. Alim Qasımov var ha, o deyir kızını qayır maksat söhbət olur ya Türkiye'de. Alim Qasımovun bacısı baboşa zəng edib. Alim Qasımov, ay Alim Qasımov, ay dədənin ananın görünə itəliyim sənin. Ay Alim Qasımov, dədənin ananın görünə itəliyim sənin. Göt veren köpek olur. Sen o angıra çeneni de 2 metreye okuyorsan sözünden başka hiç kim başa düşmüyor senin okuduğunu. Göt veren. Senin o cırık başın var ağzından pastaya ne? Esbab düşmeyen başın. Baboşa sen gelip ki ben senden öteri ağlayıram her gün. Kehpeler siz. Kehpe nesli kehpe. Bak. Tayyip Kasımov'un neysiniz? Hekimen olmalılar.
Ay yoldaşıymış ay ay Alim Qasımovun yoldaşıymış. Ay Alim Qasımovun nömrəsini atın tez bazar. Ay onun yoldaşıdır. Özü ay nömrəsi tez bazar atın. Ona o Alim Qasımovun ailəsini dindin eləyəcəm. Hə qəhbə ailə. Əsin dədənizin coruna soxum mən. Buna bax ay arva yoldaşıymış ay. Alim Qasımovun arvadı baboşun fanatıdır. E, mənim nömrəsini atın Alim Qasımovun ağzının arasına itəliyəcəm. Onun qızının 40 dəyinə tökəcəyəm onun spermatozoidi. Atın görüm onun nömrəsini mi? Buna bax, Alim Qasımovun pulunu Alim Qasımovun ağzını əriyə belə. Belə də götürür o, belə nə bilim, nədir belə. Göt oğlu, göt Alim Qasımov. Özündən başqa heç kim də anqırmağını anlamır. Buna bax, bunun abisi o anqırır, bizim də bu geri zəkalı xalqımızın pulunu yığır, arvadı da baboşa göndərir pulu. Buna bax. Nəyisiniz siz onun? Alim Qasımovun nəyisiniz? Mən onun mahnılarını, oxumağını, səsini çox sevirəm. Gecdallah o mahnı oxuyur ə. Elə bilir ki, bu Alim Qasımov belə oynayan zaddır, belə o şey Manaf Ağayevdir. Çox sevilir, sevilir şey yox, o ancaq anqırır. Alim Qasımovun qızının gəlinin ağzına spermatozoid axıtdığınız Alim Qasımovun arvadı baboş üçün ağlayırmış. Qabil üçün ağlamır, baboş üçün ağlayır. İndi mənim onun nömrəsini atın, onun əcdadının görünü şey eləyim də, atın onun nömrəsini mən. Niyə atmışsınız ki? Niyə atmışsınız ki? Gör nə deyir, deyir, sən xətirinə kimsə deyəndə mən ağlayıram deyir. Verin də o Alim Qasımovun oxuduğu kitabı sikəcəm, onu verin də ama. Onun nəslini sikəcəm o Alim Qasımovun. Arvadını, qızını sikəcəm onun, verin də onun nömrəsini var. Deyilən vətən, görüm indi onu atan oldum mu o Alim Qasımovun nömrəsini? Hələ atamayıblar ha, atmayıblar ama Alim Qasımovun ya onun arvadının nömrəsini mənə tapın, atın. Sad onun kitabını, dəftərini burada tiki-tiki eləyəcəm. Atın onun, o atın onun nömrəsini mənə. Ya Alim Qasımovun özünün, arvadının, qızının, oğlunun nəyin nömrəsi varsa atın mənə. Sad onu, bütün əsəbimi ondan çıxarım. Qəhbə gədə qəhbə. Oğraş, petuh. Qabil bəy salam, Rıza Ələkbərovun başını oynatıblar. Rıza Ələkbərovun, nəsə bilmir nədir. Sabirabad rayon polis rəisi Rasim Qədirov Sabirabadda mağazini olan insanlardan ayda dövlət nalogundan əlavə 500 min manat arası pul istəyir. Yaxşı sikir ağzınızı. Mağazini olan Rıza Ələkbərov da buna razı olmayıb. Bundan sonra Rıza'nın cibinə narkotik ataraq tutub içəridə çox pis günə qoyublar. Döyüləndən sonra buz kimi suya atıblar, qısaca başına oyun açıblar. Rıza'nın iki maşını var, bir furasını əlindən alıblar. 9 ildə iş görünür. Sabirabadın o qoyundan fərqi olmayan sahibkarları. Sabirabadın qoyundan fərqli olmayan sahibkarları. Neçə vaxtdır rəis sizin dalınızı dağıdırmış? Niyə? O rəisin heç pis işi yoxdur. Ha? Qandravad işi yoxdur. Qeyri-qanun işi yoxdur. Ha? Sahibkarlar. Özü ağıllısınız ki, siz sahibkarsınız. Niyə atmırsınız o polis rəisinin ölülərini, dirilərini əyri qoyum düz qayırın? Niyə? Deməli siz qayrılasısınız. Elə düz eləyir qayrılar.
Azərbaycan həbsxanalarında soyqırım gedir. Azərbaycan həbsxanalarında 15 gündə 6 məhbus, cavan məhbus öldürüldü. Azərbaycan həbsxanalarında 15 gün ərzində 6 məhbus öldürüldü. Baxın. Hə, Mehriban Əliyevan malıdır, baxın. Mehribanın malıdır, baxın. Dəyərli izləyicilər və millətim mənim. Bu kalbasanı almayın. Yerevanski zavtırıq. Bunu komplektdə satırlar arazda. Amma ki, konkret bir tuvalet kağızıdır. TT kəsif yemək istədim, dadı olmadı. Dedim, bəlkə qızardım. Bunun bir dənə sastayaniyasına baxın. Elə bilin şeydi, paştetdir konkretli. Baxın, görün nə gündədir bu. Adam belə şey avladırlar sizi, satırlar beləsini. Qiymətinə baxın elə siz bunun. Göy ikisini verirlər buna. O birisi də heç bunun kimi belə bunu da tayıdım. Yəni, hayfım gəldi tullamağa, dedim, qızardırın, bəlkə də yaxşıdadır. Almayın, yalandan pulunuzu sərf eləməyin. Paştetdir, konkretli paştetdir. Və sonra da deyirsiniz ki, sonra da deyirlər ki, xəstəxanalarda xərçək, Azərbaycanda xərçək, qan xərçəngi üzrə Azərbaycan xalqı dünyada birinci yerdədir. Dünyada birinci yerdəyik qan xərçənginə görə. Əbənətər olmalıdır. Və İlham Əliyev ancaq ölkədə banisədən, oteldən başqa nə qeydiribdir? Baxın, İlham Əliyev Azərbaycanda banisədən, xəstəxanalardan və otellərdən başqa nə tikdiribdir? Təhsil müəssisələri görürsünüzmü? Və yaxud gözə görünən təhsil müəssisəsində görsəniz, o bir poxa yaradığını hiss eləyirsinizmi? Pansiyonatlar, idman zalları, sport zallar, varsa da bir-iki nəfər özünün xeyrinə görə o idmançı qızlar gəlir orada bədənini gəlişdirir axı, məmurların altında yatmağa. Kamil Zeynallı kimlər orada baş tutanlıqla məşğuldur. Bax, onun üçün ola bilər bəzən fitness qruplarınıza bir-iki yerdə, o da Bakıda. Nə var ə ölkədə? Hansı üzgüçülük var? Hansı idman var? Nə var ə kimə bir deyin görüm ölkədə nə tikiblər, nə yaradı var? Fabrik yox, zavod yox, hər hansı bir toxuculuq və digər sex yox, peşə məktəbi yox, heç nə yox, yox. Ölkədə iki dənə inkişaf eləyən sektor var, iki-üç dənə. Bir, birinci nədir? Qəhbəxanalıq, ancaq İlhamın otel tikib, otellərində bədənini satmaq. İkinci də nədir, dəyərli vətənləri, xəstəxana. Və salam, ərəbdən tökülən siflizi, Mehribanın bu yararsız yedizdirdiyi yeməyi, indi də get pulunu ver xəstəxanaya, biraz ömrünü uzadasan, sağalmayasan, ha, biraz ömrünü uzadasan. Görürsünüzmü, dəyərli vətənləri? Görürsünüz mü dostlar? Sonra da deyiz, Qabil belədir, Qabil əsəbləşdi, Qabil söydü, Qabil nağardı, Qabil neynə? Gəlin bunlara baxaq. Nəfəs. Buna baxaq, müğənnilərin qiymətinə baxaq ki, nəfəsin qiyməti, nəfəs Məmmədli, 2500 azeyn gecəsi. Məmmədlinin bir gecəlik, nəfəs Məmmədlinin bir gecəlik yataq qiyməti 2500 azeyn. Rəsmi paylaşıblar, ha kişi bunu. Rəsmi paylaş, mən prosto oxuyuram. Budur bana rəsmi şəkildə paylaşmır. Budur bana nəfəsin. Bu nəfəs, nəfəs, nəfəs gör pul nə qədər gözünü örtübsə, nəfəs səhərə kimi ağzına alır, hətta nəfəsi kəsilə-kəsilə ağzına alır. Nəyə? 2500 manata. Bədbəxin qızı. Populyarsan da, qazana bilirsən də, biraz da az qazan da. Buna bax, gecəsi 2500 manata nəfəsin. Dalına baxaq. Keçək bunu dalına. Zeynəb Həsənli, Zeynəb Həsənli. Bir gecəlik qayrışma qiyməti 2000 azeyn. Fikir ver ha, 2000 azeyn, qayrışma qiyməti, bir gecəlik. Danla baxa. Dəyərli vətənlər, bu kimdir? Vəfa Şərifova. Vəfa Şərifova. Bunun qiyməti, bir gecəlik qayrışma qiyməti 1700 azeyn.
1700 azeyinə Vəfa Şərifova gecə şəhərə kimi şəpləmək olar. Bu kasıb olanlar necə ola bilər? Müəllim gərək ayda 200-300 manat alır da müəllim. 3-6 deməli 8-9 aylıq neredeyse 1 illik maaşını verək ki bir dənə şeylə yata bilsin, nəfəslə yata bilsin. 10 aylıq, 9 aylıq maaşını verək ki yazıq müəllim bir dənə vəfa ilə yata bilsin. Və uşaqlar nə yiyisin ha? Nəysə, ata vəfanı, ata nəfəsi 2500 manat verib yesə olar. Əsas odur, balalar nə yiyəcək evdə. Nəysə, gəlin baxa görə. Məmurlar haram pullarla yatırlar da altına salırlar. Ərəblərdir, haram pul olanlardır. Əlbəttə, gəl dalına baxaq. Bax, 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 Xumar Qədimova. Bu yazığın spidometri 2-3 dəfə geri fırlanıbdır. Xumar Qədimova. Xumarın budur, bir də elə biraz rəsmi xəbərdir. Ha, özləri paylaşırlar bunu. Xumar Qədimova xalaşqa düşür. Xalaşqa, xalaşqa. Bunun gecəlik dindin qiyməti 900 azeyindir. Yaşda damlar biraz xırdaçılıq olurlar. Elə eləməyək. 900 azeyin nöqtə 99 qəpik qoyaq. Həvallah. 900 azeyin nöqtə 99 qəpik qoyaq. Bəstirindən, bədəninizi niyə satırsınız, bunu danına baxa. İndi Xumar xalaşqa, üstəlik yaşlılar, necə deyərlər, xırdaçılığa gedəndir də. 99 qəpik də bunun promosiyonudur. Bu kimdir? Müğənni, Könül Kərimova. Bu da köhnə şeylərdəndir, valiklərdəndir. Könül Kərimova, 800 azeyin. Dedim də köhnələr də çürükçü olurlar. Gəlin bu Könül Kərimova. Nə gözəl səsi var, nə gözəl oxuyurdu. Bir balaca da burnu başını adama oxşadıqsa, nəysə. Könül Kərimovanı da 800 manat eləməyək də 800 manat 80 qəpik eləyək. 80, bura qəpikləri çox, o 800 manat qalacaq qıraqda o. Bu yaşlı adamlar 80 qəpiyin hesabatını daha çox aparacaqlar. 800 manat qoyublar buna Könül Kərimova. 800 manat. Allah, Allah, Allah. İndi mən başa bu oxuyan adamı qayranda ləzzətli olur, eləmi? Populyardır, populyar, populyardır, ha? Gid Ləmanı qayırdı, ondan populyardır Ləman. TikTokçu Ləman. Yəni bu köhnə indi qəhbələri hansısa bir fonoqram aynazadan oxuyub, bunları qayranda ləzzətli gedir, eləmi? Geri zəkalılar, bu nənədir də, nənə, nənə qayırırsan də. Gid ondan sonra İlham Əliyevin otellərində, papaqçılarda, Romada, orada, burada var da, oralarda cavan-cavan şeylər var, götü qayır də. Qavoşdular da bunlar. Dalla bax hələ. Aya bu kim daya? Aya bu kim daya? Qoy görəm, bu kim daya, bu başqa kim? Nəsə, Könül Kərimovanda qutarız görək kim gəlir. Aya şey, Rəqsanə, 1100 azeyim. Aya, bay, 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 bay. Yox, 1101 manat elə. Sən də o şey xalaşqasan. Buna bax. Rəqsanə, ağzı yekə deyilə. Səhərə kim bunun dodaqlarını sormaq, sorsalar doymayacaqlar. Rəqsanə İsmailova, 1100 manat. Yox, 1101 manat eləyək bunu gəl. Bir manat da mən qaldırıram sənə qiymətini. Özüm ölüm yalan deyə. Rəqsanə, bugündən sənə qiyməti 1101 manatdır. Bəs salam, 1100, yox, bir manat da mən qaldırıram. Yaxşı da yekə dodaqları var. Ancaq səhərə kimi sorun. Qutarası deyil, qızarası deyil, yorulası deyil. Buna bax, bu, gət dalına bax. Gət dalına bax. Başqalarının adı niyə yoxdur bu? Tarix, nə tüpürüm sənin, tarix, dərd orasıdır, adama yer eləyənlərdir, keçəmə qənimət sahib deyil. Deyib, bu dünyanın çivisi çıxıb da ki, Kürdəmirdə 5 bal zəlzəl olur, Şamaxıda 3 bal zəlzəl olur. Baxın, indi pis, yaxşı, populyar müğənnilər dedim də, qadınlar dedim də, müğənnilər dedim də, pis, yaxşı, eləmi? Elə. Bədbəx oğlu bədbəx, Tarix Əliyevin, bax bunu qayırmaq, Tarix Əliyevi din-din eləmək hamıdan baxaymış, buna bax, 2800 azeyin, buna bax,
Tarix Əliyevi qayırmaq özü də ermənidir ha, anası erməni, öz ermənidir bunun. Bunun gecəlik səhərə kimi bununla dindin eləmək 2800 manat. Baxın ki, bu boyda müğənnilər pis yaxşı populyardılar, pis yaxşı xumara baxanda o belə min yubqa sarıydı, bozdu, rəngini bilmədiyim ala bulaydı. Həmin o mahnısını oxuyanda vaxtı moddaydı, yadımdadır belə. Ağabbaq belə totlu mabba, motlu baldırları da belə çöldə idi, gəl-gəl deyirdi. Rəngini bilmədiyim ala bulaydı. Həmin o xumar nə qədər olmasa, xalaşqa da olsa, amma bomba xalaşqa da belə deyək. Elə deyilmi? Bu qədər indi Brexona, nə bilim, o birisi Könül Kərimova, nə mobisində, yəni bu siyahı uzun idi, mən videonun bir hissəsini atırlar, yəni bu siyahı uzun. Bağına, ən bahalı kimdir? Ən bahalı Bayram Nurlu. Ən bahalı Bayram, bilim, 8 mindir nədir onun gecəsi. Ay, bu poxlu götü götdən ötəri, niyə ölürsünüz, ay? Ay, əvvəllər Azərbaycanda, Rusun vaxtında, ay, hamı bazlıq eləməyə Uruset'e gedirdi. Uruset'e, dedelerimiz ermeni ile dost olurdu, onun arvatları anahitlerin ağbaldırına baxmaq için. Onlar biraz açıq-saçıq geyinirdi axı. Fürsət də düşəndə əlləmək üçün. Dedelerimiz. Ay, mən boşa düşmürəm, ay başınıza dönüm sizin. Əvvəllər petuxlar olardı Səməd Vurğun bağında. Elə özünə də aid elə Səməd Vurğun elə petux şey olubdu. Elə onun da bağına da elə petuxlar yığışır. Aydın məsələn, Rusun petuxu olubdu da o. Nəysə, petuxlar yığışırdı Səməd Vurğun bağına, elə yerini də yaxşı tapmışdılar petuxlar. Bilirdilər hara yığışmaq lazım. Hər nəysə, o petuxları orada şəxsən Faiq Ağayev, mənlə, əbə bu Faiq Ağayev məsələsini TikTokda danışmağa dəyərdi, yaxşı da baxış yığardım, hər nəysə. Orada olurdu petuxlar, özüm ölüm hərbi hissədə, hərbi hissədə nə qədər oğlanlar var idi ki, Petuxlar bilsən, onunla petuxlar yatmaq üçün nə qədər pul buraxırdı hərbiçilərə. Mülkü adamlar yatmır da ki, petuxa yaxın gəlmirdi. Düşokka kursantlar və yaxud orada saldatlar Səliyans kazarmadı. Yaxşı bahalı maşınlarla gəlirdilər. 07 ilə o vaxtı bahalı. 06 ilə, 06 ilə. Qaz 24-dən gəlirdi. Kişisini aparmadıq. Əsgər də Səliyans kazarmada daydaylı əsgərlər çalışır. Düşürdü zabordan. Getdi. Özünü qayıtdırırdı, bir torba produk, cibinə pul basırdı, yola salırdı. Kim yaxşı yaşayırdısa həmən vaxtı, 93, 94, 95-lərdən danışıram, ha mən? 96-lardan, 97-liyə qədər. Kim yaxşı yaşayırdı əsgər ilə birdən-birə geyim, yemək, zat, pul çıxart, hamı deyirdi, hansı petuxu tapırsan sən? Ay, indi bu nədir, qadan alayım, petux qəhbədən baha olubdu. Ay, başlanın, petux qəhbədən baha olubdu. İndi hər yer qəhbə qanadı, o vaxtı qəhbə bir dənə ulduzdaydı, bir də turandaydı. Heç arda yox idi. Kastinsə, iki kastinsədir. Heç arda yox idi qəhbə. Hər rayonda bir dənə olar deyə olmazdı, ona da cəmaat salam vermirdi. O teritoriya gedənə də pis baxırdılar. Oya, başınıza dönün. İndi bu nə oldu ki, bu insanlar ancaq götə tamah elədi. Götə baxmaqdan götə mi döndü bu insanlarımızın çoxu? Ancaq götə meyil eləyir. Ancaq oğlan oğlana meyil edir. Gidin qızdan bazdıq edin, də kişi bazdıq edir, başa düşdük. Bu nədir? Bu nədir? Biri var ki, biri var, sən petuxsansa, verən, alan, nə bilim, qayıran da, qayırılan da petuxsa, bu başqa məsələ. Bu cinsazlıqdır, bu saygı duymaq lazımdır. Onları Allah belə yaradır. Aydın məsələdir. Avropada kimi onlara saygı duymaq lazım. Amma İlham Əliyev insanları o günə qoyub ki, Azərbaycanın 80% bədənini satmaqdan başqa şansı qalmayıb. İstəyir kişi, istəyir qadın. Bu da elə bir şeydir ki, 3 dəfə petuxdan oldunsa, 5-10 dəfə, və yaxud 5-10 dəfə götünü verdinsə, və yaxud 5-10 dəfə öz cinsindən olanla yatdınsa, sonra başqa cinsə qımıldamayır. Hə, qımıldamayır. Bu insan özünü o örgəşdirməkdən gedir, də söhbət. Elə özünü örgəşdirə bilərsən, gündə bir dəfə hərəkət eləyir. Elə ola bilər ki, 20 il türmədə olubsan və yaxud ki, türmədə olmayıbsan, adicə deyək ki, hərbidə olubsan. Yəni, necə deyərlər,
Belə deyək də, əxlaqsızlıq eləməyibsən də. Əxlaqsızlıq yox, lap belə ya, bozduq eləməyibsən. Niyə əxlaqsızlıq, lap belə yaxşıdır, bozduq eləməyibsən deyə. Əlbəttə ki, sonra yenə uyğunlaşmaq tərzi var. Ebi yox, uyğunlaşdırıb düzəldəcəyik. O İlham Əliyevin götünü dağıdım, yola salım İlham Əliyevin. Uyğunlaşdıracağım. Hər kəs yerini biləcək, narahat olmayın. Çox danışdıq, eləmi burada? Burada çox danışdıq, burada. Hər şey o adam yandığı odur ki, yandığı odur ki. adam yandığı odur. Tolikə desələr ki, qabil. Desə normal kişiyə nə qabil, hə? Normal kişiyə. Özünü tanıyan oğlana desələr, "Ala, bizə nə var? Kasıb oğlansan, ala 1 milyon verirəm. Tolikə daldan gedərsən. Bir palka." Oğraşın balasıdır, mən yaxın durmaram o pula. Hə, gül kimi, gör bunun qiymətinə bax, 2800-ə, 2800-ə, 2800-ə 100 manatdan 28 gün, bir ay, nərdəyisə bir ay, hər gecə səhərə kimi, ən o gözəl yerlərdən ən gözəl qız götürərsən, gedib səhərə kimi də adaqlı bazdıq eləyə bilərsən, 28 gün, bir ay. Nə də Tolikin götünə soxacaqsan, bu boyda pox çıxacaqdan ha, götündən. Şeyin başında. Sonra da ürəyin bulana bulana duracaqsan da ha. Çür, səqqalım yoxdur, sözüm ötmür. Nəysə. Deməli, dəyələn vətənlər, dəli soydaşlar. Dəyələn vətənlərim. Hal-hazırda mənə generallar yazıb. Qabil bəy, efirinizi izləyirəm. Çox düzgün deyirsiniz. Sən deyən kimidir Toçnu. İlham Əliyev Avropanın, Amerikanın prinsipinə artıq Putinlə Əliyev danışıbdır, razılaşıbdır. Dərhal uje müharibəyə hazırlıq startı veriblər. Seçimdən sonra sırası, seçimdən sonra daha da tez başlayacaq müharibə. Deməli, müharibə başlayacaq, Putinlə İlham Əliyev razılığa gəlibdir, dəyərlən vətənlərim, elə Avropanın, Amerikanın acığına Zəngəzura soxub xalqı qırdıracaq. Fikir verə, Avropanın, Amerikanın acığına necə xalqımızın Qubadibadoğlu daxil dəyərli oğlanlarını qırırsa, hətta heç bir masum bir jurnalist qadını, gənc qızı qolları qandallı polis barikadasından sanki bu canlı bombaymış kimi gətirib məhkəməyə gətirirlərsə, deməli bu hamısı Amerikaya, Avropaya göt atırlar da, belə göt, elə bil ki göt, elə bil ki o qız olur, belə məktəbdə zadda hamıya yeri gəlsə verir, sağa vermir, götünü baldırını belə eləyir, qabağında oturanda ayağını aralıyor, düz arası görünür, belə. Və İlham Əliyev də elə eləyir, bax. Amerika, İlham Əliyev qayran çoxdur. İlham bir tərəfdən soxur, Erdoğan bir tərəfdən barmaqlayır. Durmasa da belə soxur barmağın götünə. Nə mobilisi, Rus bir tərəf. Hələ bir tərəfdən İlham Əliyev qayırır. Lukashenko bir tərəf. İndi Amerika, Avropada indiyə kimi qayırıb. İndi deyə daha verməyəcəmsə. Verməyəcəm, verməyəcəm. Quruyub geçsə də verməyəcəm. İlham Əliyev indi götünü belə qaldırır. Eyğını aralayır. Belə rakumdurur, bokumdurur, belə-belə. Əxlarını qaldırır. Amerika qatızdırır, soxmaq istəyəndə deyir, yox, verməyəcəm, pükəliyir, belə saxlayır. Verməyəcəm, verməyəcəm. Avropaya verməyəcəm. Və salam. İlham Əliyev belə bir vəziyyətdədir. Amma Amerikada, Amerikada uje çilədən çıxıbdır, Amerikada artıq təcavüz düyməsini basacaq. Narahat olmuyor. İndi Amerikaya, Amerikaya göt atır. İndi fikir ver, İlham Əliyevin indi yatacaq kiminsə altında, Putin altında. Putin şaqqıldadıb qayıracaq, Amerikaya da canlı göstərəcək. Bax, vermirəm. Yəni, Zəngəzura soxacaq qoşunu. Orada 10 minlərlə xalqın balasını qırdıracaq. Amerikaya deyəcək, hoppa, hoppa, bax, bax, qayırışıq. Bax, biz burada qayırışırıq, sən orada yan yaxıl. Mən deyirdim mi, hər zaman? Ay millət, Amerika bunun üstünə deyirsiniz, niyə gəlmir, Avropa niyə gəlmir? Bunun üstünə biraz gələn kimi, üzərinə gələn kimi, bu birbaşa Rusun qucağında, bax, belə soyunduracaq, açıqca oturacaq, bax, belə qucağında. Hamıya da deyəcək ki, o, kayf verir, bax, belə, ho, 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 Putin, Putin, kom, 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 Putin, seks, seks, how are you, how are you, bax, belə eləyəcək, mən deyirdim mi, belə eləyəcək?
Mən deyirdim İlham Əliyevin Amerika Avropa birə sıxan kimi Putin'in birbaşa ağzına aldığını çəkib göstərəcək dünyaya. Gördünüz mü? Həmən vaxt yetişdi. İndi nə olacaq? İndi görünüzə sağlıq. Rusiyada inqilab olsa nə yaxşı? 3 ay ərzində. 3 ay ərzində inqilab olmasa, Avropada savaşa girəcək. Avropada zorlu əsgəri olacaq. Amerikada girəcək savaşa. Hamı savaşa girəcək. Hamı girdirəcək. Qlobal güclərə daha böyük savaş deməli sərf eləyirmiş olacaq. Axırda da nə olacaq? Uzay texnologiyası lazım olan anda bir həftəyə ya da 24 saatda savaşı bitirəcək. Şamşum eləyib bitirəcək. Haranı lazımdırsa. Axırda. 3 aya dua eləyək ki, Rusiyada inqilab olacaq, xalqlar parçalanacaq. Başqırtlar kimi, yakutlar kimi o biri xalqlar da qalxacaq. Ümid eləyək. 3 aya qalxıb oldu, oldu. Əla, super. Olmadı, birbaşa NATO ilə Rusiya savaşına şahid olacaq. Birbaşa. Və əlbəttə ki, hər şey bizim qalibiyyətimizlə, NATO'nun qərbin qələbəsiylə başa çatacaq. Sadəcə zamanımız bir neçə ay uzana bilər. Sadəcə itki çox ola bilər. Sadəcə. Başqa. Deməli, TikTokerlərin videosunu Dövlət Təhlükəsizlik Xidməti yayıbdır. Ona görə də gündəmi dəyişirlər. Azərbaycanın Avropadan qovulması gündəmdən düşsün deyə bir neçə seks yayımlanacaq. Əzəba deyirəm ha, qabil deyirəm bunu. Qabil deyir bunu. Bağına, Pusada artıq xalq bildi, hamı İlhama gülür. İlham Əliyev Avropadan qovdular. İndi Avropadan qovulmağı bastırası xəbərlər lazımdır. Ya partlayışlar lazımdır. Partlayışlar olacaq Bakıda. Ya hansısa tanımış adamların seksi olacaq. 18 plus. Ya nəsə olacaq qardaş. Nəsə olacaq. Əsas o olacaq ki, o nə eləyir ki, İlham Əliyev gündəmi dəyişmək. Bütün Azərbaycan xalq artıq əvvəl nə düşünürdü? Xalq nə düşünürdü? Xalq nə düşünürdü əvvəl? Ayə, mən oho kəndçiyik, dana kənddən çıxmış hamımız. Hambi, ayə Putinlən, ayə bunu İngilisdə orada saxlayan. Ayə dünya bu, dünyanı yedizdirir bu. Ayə Avropa, Amerika bunu tutur. Ayə Putinlən başqa. İndi o şey hamı deyirdi Putinlən Amerika, Avropa, Putinlən çox İngilis, Amerika, Avropanı yedizdirir. Əliyevi tutur bunlar. Hamı belə düşünürdü kənddə. İndi hamı nə düşünür? Avropa Əliyevin qələmini qırdı. Dünyanı idarə edən İngilis qələmini qırdı. Amerika qələmini qırdı. Erdoğan belə, kardeşim demir üstəlik Erdoğanın deputatlarından belə İlhamın əleyhinə səs verən oldu. Əleyhinə səs verən oldu. Hətta Əli Kərim də paylaşdı ki, Erdoğan da İlhamı dışladı. İlhamla Putin tək qaldı. İlhamla Putin yataqda tək qaldı. Vəssalam. Şüt tamam. İnanın ki, o Çeçenlərin rəhbəri var, Kadirov və yaxud Lukashenko. İnanın ki, bəlkə də onlar gizlində qərblə oynayırlar. Nə zaman desəz, nəyi desəz elə də fırlayacam. Lijbi mənim can güvənliyim. O İlham Əliyev onu da bacarmayıb, ha. İlham Əliyev biz nə tərdi? O sıçdı batırdı da. İlham Əliyev sıçdı batırdı. Görsün, dünya səhvələrində belə bir şey yayımlanır. Kadirov oyun oynayır, ikili oynayır. Bir də gördünüz ki, Putini Kadirov devirdi. Belləyəcək, eləyəcək. Lukashenko bir də görsən Putinin üstünə az qalır, çığıra. Lukashenko da belə. Yəni, bunların bir çilik damarı olduğu hiss edilir də, yəni Avropada, Amerikada. Bunlarda bir çilik damar var. Ancaq İlhamda damar, mamar yox da ki, onurqa yoxdur onda. Onurqasızlar sinifinə daxildir. İlham Əliyevdə nə damar var, nə ürək var, nə onurqa var. İlham Əliyev elə sıçdı ki, elə bilin ki, o toyda osturan var, o kondisionersiz, o mağar toyunda, zərrə qədər külək olmayan toyda. Birdən zar telib osturur, səsi oyana, iyisi də qalxır, aləmdə adam rəng verib, rəng. Elə adamın rənginə baxanda bilirsən ki, bu osturubdur. Həmən toyda osturanın başına belə şey gəlməz, İlhamın başına gəldi. Elə bilin ki, oturub Davosda.
Davos'da debat edir, orada İlham Əliyev cüy elədi, dırıxladı eva belə götürdü hər yer, dırıxlamaq. Bak ondan betər olub İlham Əliyev. Hə indi bak o cəmaat, hamı düşünür ki, İlham Əliyevin hər kəs üstündən xət çəkib bir dənə Putinlə başqa, Putinin də gəmisi batır. Deməli, xalq artıq lazım, xalq ucu meydana çıxma üçün səbəblər var. Xalq reallıqda bilə ki, İlham Əliyevin tək qaldı, qələmi qırıldı. Yəni İngiliz, Amerika, Avropa hələ lazım olsa düyməni bassalar, düyməni. Hələ çörək yüzünə həsrət qalan xalq. Bircə balaca pul versələr. Aya nə danışırsınız ha? Aya bir gecə səhərə kimi İlham Əliyevin saraylarını xalq va belə tişinlə kubikləri dartar, tişinlə dartar kubikləri. Nə polis, polis işkəncəlib iki vaqon. Nə məmur, nə bilim. O birisi, xalq elə belə qüvvədə öyle, a kişi. İndi xalq əsas şeyi gördü. Erdoğan İlham Əliyevi dışladı. Amerika dışladı. Avropa qualadı. İngiliz qualadı. Bir dənə İlham Əliyevin yanında qalan Putindir, bir də ərəb ölkələrinə hələ qayrışır. Qızlarınıza sevimlidirlər də, sevgilidirlər şeyhlərlə, bəzi şeyhlərlə. Üstəlik də yatırımları var. Ona görə 1-2-3 ərəb ölkəsi və 1-2 də Orta Asiya, 1-2 Orta Asiya ölkəsi, 1-2 ərəb ölkəsi, Birləşmiş Ərəb Əmirliyi, Qətər, bilmirəm. Sonra bir də Putin. Bunlardan başqa İlham Əliyevin qurğu qalmadı, əzəm vətirlər. Dərinə gedəndə həmin o ərəb ölkələrdə Amerikanın forpostudur, dərinə gedəndə. Dərinə gedəndə Orta Asiyadan o 1-2 dənə devlət var, onlar da elə Putinin köpəyidir, bunun bir tayıdır. Neysə, indi qardaşlar, artıq İlham Əliyev bu səs sədanı, bax bu görüntünü bastırmaq üçün ya dəhşətli partlayışlar olacaq, ya dəhşətli, necə deyim, seks kasetləri yayımlanacaq. Baxın, bu TikTokerləri nə salıblar ortaya? Azərbaycanın qeyri-neft sektoru bu TikTokerləri də hələ çoxunun seksi çıxacaq. Hələ nə olur? Hələ ortada bir şey var ki, onu mən burada deməyəcəm. Onu mən deyəcəm. Harada? Harada deyəcəm onu? TikTok səhifəmizdə. Getdik. Ölkəyə xaricdən hər hansı təsir olan zaman, baxın, baxın, mənə general yazır ki, tarix boyu İlham Əliyevin prezidentliyi dönəmində hətta xırda bir deputat səviyyəsində ölkəmizə xarici təsir olan zaman İlham Əliyev dərhal diplomatik akademiyada toplantı keçirirdi, məxvi. Və mətbuat bəzən də məxvi olmurdu, mətbuat qarşısında sözünü də deyirdi. Ya da İlham Əliyevi təmsil edən kimsə sözünü deyirdi. Xarici ölkələrə çatdırılırdı, ən azından Xarici İşlər Naziri səviyyəsində. Amma bu dəfə Azərbaycanın Avropa Şurasından qovulması İlham Əliyevi qorxuya salıbdı. O artıq danışmaqdan belə çəkinir. İlham Əliyev səsini çıxarmır, cınqırını çıxartmır. Ona görə də hələ də susub. Ölkəyə sanksiyalar gəlir. Beynəlxalq tədbirlərdən Azərbaycan kənarlaşdırılır. Kənarlaşdırılıb artıq. Daha da dərinə gedir söhbət. Amma İlham Əliyev ağzını açıb bir cümlə də söz deməyibdir. Əliyev Putinlə danışıbdır, gizli danışıbdır. Onlar Bakıda böyük təxribata hazırlaşırlar və bu təxribat qərbin üzərinə yıxacaqlar. Böyük təxribat eləyərək birbaşa Bakıya Qızıl Ordunu, yəni Rus ordusunu, Qırmızı Ordunu, Qanlı Ordunu, terrorist ordunu birbaşa Bakıya yerdəcəklər. Son vaxtlarda güya ki, ABŞ Azərbaycanda öz agentləri ilə görüşəcək xəbərlərini İlham Əliyevin saytları yazması elə belə deyil. Azərbaycanda Fransa vətəndaşlarını da şərliyərək ajan deyib həbs edilməsi bu da elə belə deyil. Bu, böyük təxribatın bu giriş hissəsidir. Və dəyələmədələrin dəyəli soğudakən Bakıda böyük təxribat eləyib, birbaşa ordunu, Rus ordusunu açıq şəkildə Bakıya soxacaq. Onda da Erdoğan İlham Əliyevin göttən qayıracaq, göttən Erdoğan. Erdoğanın bir tapşırığı var. Amerika, NATO, İngiliz tərəfindən Erdoğanın bir tapşırığı var. Mümkün dərəcədə Azərbaycanda yer al,
Rusları Azərbaycanla sıxışdır. Əgər yox, bu oyun oyunun, bu ciccio miccionun, bu cizdan paçın axırı Rus qoşununun Bakıya girməsinlə nəticələnəcəksə, Erdoğan pis durumda qalacaq. Ya məcbur olacaq Nuru Paşanın alternativini yenidən 100 il sonra göndərsin, tarix təkrar olunur, ya da Erdoğan Amerika Erdoğanı qarışqa kimi əzəcək. Yəni, Erdoğan bir hal, bir dənə Qafqazı kontroluna görə qalıb orada. Biraz da Ukrayna, Ukrayna artıq o qədər şey deyil. Nəysə, keçdiyi xəbərlərimizə dəyərli vətənlərim, dəyərli. Dəyərli soydaşlar, dəyərli, burada nə xəbərlər atırlar imə? Nəysə, keçdik, buranı bitirək də, gəlin, gəlin buradan bitirək, gedək. Ukrayna ordusu Rusiyanın mövqeylərinə qəfil baskın etdi. Moskva eyni anda 5 mühüm hərbiçisini, rüşvət rütbəli hərbiçisini itirdi. Ukrayna müharibədə ən gərgin etap. Bu istiqamətdə 624 zərbə indirildi, 50 toqquşma oldu. Hansı istiqamətdən? Üçüncü Respublika platformasının qurucu heyətində və Nida vətəndaşı Araz Əliyev elektron cihazlar və şəxsi əşyaların qaytarılmadığını bir nəsə belə bir şeydir. Dəyərli vətənim, dəyərli soydaşlarım, önəmli. Texasda da artıq Texas müharibə vəziyyətinə gətirdi. Yəni, Texas ştatında Amerikada müharibə vəziyyətinə keçdi. Yəni, get-gedə Amerika, get-gedə Amerikanın ştatları, Avropa ölkələri müharibə vəziyyətinə gələcək. Deyəcəz, Qabil, niyə müharibə vəziyyətinə gəlir axı bunlar? Nə oldu bunlara? Qaşınma mı düşdü Avropa ölkələrinə? Yox, dedi. Dostlar, Avropa xalqları aksiyalar eləyir. Avropa xalqlarına maraqlı deyil Ukrayna savaşı. Maraqlı deyirdi. Prezidentləri qınıyırdılar, inqilab eləmək istəyirdilər, aşırı sağçıları hökumət başına gəlməsini istəyirdilər. Amma nə edilər? Yenə dərin güclər Putinə nəsə dedi. Amerikanın istəyi üzərinə Putin nə dedi? Alyaska mənimdir dedi. Avropanın yarısı mənimdir dedi. Hələ 1800-1700-ci illərə getdi. Qafqaz oyana Türkiyənin yarısı mənimdir İstanbul dedi. Mən bütün əskidən olan torpaqların o müqavilələri heç birini tanımayacağım və hamısını geri alacağım. Baxa. Yəni Putin bu bəyanatı verəndən sonra artıq Amerika prezidenti, Avropa qərbin prezidentləri qınaq, xalqın qınaq halinə gəlmədi. Xalq artıq dedi kök ki, prezidenti niyə qınıyırsa bu müharibəyə dəstək verməlidir. Yoxsa Putin Avropanı dalacaq, Amerikanı dalacaq, dalımızı da dağıtacaq. Ona görə indi də başlayıblar Avropa ölkələri müharibə anonsları verirlər, müharibəyə hazırlaşırlar, zorunlu əskəri isə gətirmək istəyir bəlkə bəzi ölkələrdə. Üstəlik görürsünüz, Texas ştatı artıq müharibə vəziyyətinə gəldi. Artıq yavaş-yavaş müharibə vəziyyəti elan ediləcək Avropa ölkələrində. Nəyə görə? Ekonomik duruma təsir eləyir bu müharibə. Müharibədir, əlbəttə sıxıntı olmalıdır yeməkdə, içməkdə, nə bilim, hər şeydə sıxıntı ola bilər. Müharibə edir Avropa. Amerika. Və bunu xalq hiss eləməlidir. Yox, mən əvvəlki çay içəmirəm, əvvəlki cimət yiyəmirəm, əvvəlki cim bunu eləyəmirəm. Biraz döz də, müharibədir də. Sabah Rusiya parçalananda 2-3 dənə böyük devlətlər Almaniyanın kuratorluğunda olacaq. Həm yiyəcək sərvətini, həm yedizdirəcək oranı gücləndirəcək, gözəlləşdirəcək. Bir dənə vay Fransanın müstəmləkəsi olan ölkələr əziyyət çəkəcək. Qalan Almaniya nəzarət elədiyi ölkələr bal kimi yaşayacaq. Yəni bir balaca dözsə yeni dünya düzəni, Rusiyanın sərvətləri hamısı elə Avropanın əlində olacaq, Amerikanın əlində olacaq. Və məqsəd nədir? Rusiyanı parçalamaq. Nəysə, dostlar, işlər bal kimi gedir, işlər gözəl gedir. Mən hətta düşünürdüm ki, ən qorxduğum şey nə idi? Mənim mübarizəmin nəticəsi olmaya bilərdi. Məsələn, bir halda. Fikirləşirdim ki, o Ərəb ölkələrində var, ha, o kral, kralın oğlu, nəticə. Fikirləşirdim, İlham Əliyev Avropa ilə düşmən olmasa, Amerika ilə düşmən olmasa, sonuna qədər şipagat açarsa, zaten deyirdim, açanmayacaq, balanslı siyasət qutaracaq. Nəysə, oyun oynaya bilsəydi, Erdoğan da bunu qoruyub kovlaya bilsəydi, bu savaq alternativini, öz adamını gətirərdi hökumət başına.
Ancaq bu boyda həngamədən sonra inanın Allah hələ aşbada belə bir abırçılıq olmamışdı. Hələ dünyada belə bir abırçılıq olmamışdı. Nəsə uzatmayaq dəyərli vətənlərim. Saat neçədir? Yarısı. 20 dəqiqə sonra, yarım saat sonra TikTok'da böyük kanalımızda fırtına efiri başlayacaq. TikTok'da böyük kanalımızda. Efir zamanı mənə məlumat atanlar olur. Məlumatım var, indi at, indi verim də. Orada minlərlə dayanmadan zəh gəlir, minlərlə necə deyərlər, məlumat gəlir. Məlumatım var, indi bax, yarım saat, 20 dəqiqə yeni məlumatlar. İncəliyib TikTok'a çıxacağım. Və sizləri də dəvət edirəm TikTok'a. Burada sağ olun, salamat qalın. Hər şey ürəyimiz istəyən kimi gedir. Sadəcə özünüzü qoruyun ki, İlham Əliyevin, necə deyərlər, killerlərinə rast gəlməyəsiniz. İlham Əliyevin killerdən betər məmurlarına rast gəlməyəsiniz, həyatda qala biləsiniz. Çünki fevral-mart ayında üzümüz güləcək. Sağ olun, salamat qalın. TikTok canlı yayımına gəlin, orada dəstək verin. Sağ olun, salamat qalın.